30 metr məsafəyə oxatma yarışına 3 nəfərdən ibarət komanda göndərmək üçün klub rəhbərliyi 6 oğlan və 4 qız idmançı arasından seçməlidir. Yarışın qaydasına görə hər iştirakçı 2 növdə 3 oxluq və 6 oxluq seriyalarla atış edir. Hər iştirakçı 3 oxluq atış seriyası üçün 2 dəqiqə, 6 oxluq atış seriyası üçün isə 4 dəqiqə vaxt verilir. Deməli, baxaq 1-in həllinə. Dərs seçilmiş komandanın 2 oğlan və 1 qızdan ibarət olması hadisəsinin ehtimalını tapın. Ehtimalı tapmaq üçün əlverişli halların sayı mümkün halların sayına bölünməlidir. Burada 6 oğlandan 2 qız 2 e, oğlan seçilib, 4 qızdan da 1 qız seçilib. Deməli, bunun üçün əlverişli halların sayı 6 oğlandan e, kombinzon 6 əsasdan 2, Bölünsün kombinzor 4 qız olduğuna görə 4 əsasdan 1 qız seçiliyinə görə 1. Bölünsün kombinzor cəmi 10 oğlan var. E, 10 oğlan yəpisin 10 nəfər var. 10 nəfər arasından seçilib kombinzor 10 əsasdan 3 nəfər seçilir. Deməli 10 əsasdan 3 götürürük. Bu da mümkün hallar sayıdır. Qalıb kombinzonu hesablayırıq. Deməli 6 əsasında olduğuna görə 6 faktorial bölünsün 6 - 2 eləyir 4 faktorial vurulsun 2 faktorial vurulsun 4 faktorial bölünsün 4 - 1 eləyir 3 faktorial vurulsun 1 faktorial bölünsün 10 faktorial bölünsün 10 - 3 7 faktorial eləyir vurulsun 3 faktorial. Burada 6 faktorialı 6 * 5 * 4 faktorial yazsaq, məxrəzdə də 4 faktorial vurulsun 2 faktorial da 2 * 1 kimi yazsaq, 4 faktorialdən 4 faktorial ixtisar gedir. Həmçinin digərində də 4 faktorial 4 * 3 faktorial yazırıq, o 3 faktorialdan məxrəzdəki ixtisar gedir və məxrəz də bu şəkildə yazılır. Hə və ixtislalara aparsaq cavab alınar 120dən 60. O deyir, də eləyir, ixtiyar eləndə 1/2, yəni 0.5. Deməli, 2 oğlan 1 qız seçilməsi ehtimalı 0.5-ə bərabərdir. İkinciyə baxaq. Deyir ki, e, ikinci məsələdə deyir ki, y = -75/1x * (x - n) tənliyi ilə verilmiş parabola boyunca hərəkət edən oq atılma səviyyəsindən ən çox neçə metr hündürliyə qalxa bilər soruşulur. Deməli, parabola olduğuna görə parabolanı çəkirik. Deyəsə bu cürdür. Atışımız bu şəkildəki atış bu cürdür. Deməli, burada tənliyi verilib. Tənliyimiz bu şəkildədir. Parabolanın ümumi tənliyi ax2 + bx + c və parabolanın təpə nöqtələri m və n-dir. m -b/2a, n isə -b2-4ac/4a düsturu ilə hesablanır. Məsələnin əvvəlki şərtində deyilir ki, 30 metr məsafəyə oxatma yarışında. Deməli bu məsafəmiz 30 metrdir. Atış məsafəmiz 30 metrdir və bunun m təpə nöqtəsini qiyməti bunun yarısı olacaq. Yəni 15-ə bərabər olacaq. Deməli m-in qiyməti 15-dir. Tənliyimizdə isə Deməli m-in qiyməti 15-dirsə, tənliyi açaq, mötərizəni vurub mənfi eləyər 75də 1x² çıxılsın, ə, üstə gəlsin. Bu mənfi buna təsir edir, o üstə gəl. 75də 1mx. Burada m - mənfi b bölünsün 2a-dır yerinə qoysaq əlamətləri Deməli, b-nin qiyməti 75/1m-dir. Yazırıq 75/1 * m / 2a. 2 * a-nın da qiyməti -75/1-dir. -75/1a. m-in qiyməti 15-ə bərabər olduğuna görə tapırıq ki, m-in qiyməti 15-dir. Bərabər edirik bunu m 15-ə və m-i tapırıq. Bu m təpə nöqtəsi deyil. Sadəcə burada bir dəyişəndir bizə verilibdi və bu dəyişənin qiymətini tapmalıyıq. Onda m bərabər olar 75-də 1-lər ixtiyar getsə m bərabər olar 2 * 15 yəni 30-a. Deməli bu dəyişənin qiymətini tapdıq ki 30-a bərabərdir. Onda m-in qiymətini gətirib bu tənlikdə yerinə qoyub tənliyin tam ifadəsini alaq görürük. Tənlik necə idi? E, ki, y bərabər olur -75-də 1 x kvadrat + 70-də b 75-də 1. Bu m-in yerinə 30 qoyuruq. Və burada ixtisarlarə apardıqda qalıq tənliyimiz -75də 1x2 + 5də 2 vurulsun x şəklində. Deməli tənliyimiz bu şəkildə imiş. Daha sonra e n-in qiymətini tapaq. Tənliyin tam ifadəsini aldıqdan sonra n-in qiymətini tapaq. n də -b2 - 4ac bölünsün 4a olduğuna görə, e, deməli b-nin yerində indi tapdıq ki 5də 2 durur. 5.2-nin kvadratı çıxılsın 4 vurulsun a e, -75/1-dir. ac-dir də. c e, isə bu tənlikdə görürsüz, burada plus c olmalıdır. Burada c olmadığına görə deməli c-nin qiyməti 0-dır. Ona görə də c-nin yerinə 0 qoyuruq bölünsün 4a-ya. 4 vurulsun -75/1-ə. Burada 0-ı e, vurduqda buna bu sıfır olur. Bu ifadənin qiyməti 0 olur. Qalıq 25 də 4 bölünsün -75 də 4. Bu mənfi bu mənfi ilə gedir. Qalıq 25 də 4 vurulsun tərsinə çeviririk məxrəciyə 4 də 75. Və ixtisarlarımıza apardıqda alırıq ki 3 cavab olur. Yəni 3 metr. Deməli tapdıq ki e, tapdıq ki e, n-in də qiyməti 3-dür. Bizdən də soruşur, ıı, ən çoxu neçə metr hündürliyə qalxa bilər? Ən çoxu deməli n-in qiymətini 3 tapdıq, deməli ən çoxu 3 metr hündürliyə qalxa bilər. Doğru cavab 3'dür. Daha sonra 3-cüyə baxaq. Deyir ki, komandalardan birində olan Anar, Yusif və Ləmanın atış növləri və sayları diaqramda verilmişdir. Orta hesabla hər atış seriyasında nə qədər vaxt sərf olunur? Deyək. Deməli baxın bu bizim Ə diaqramdır. Diaqramda Anar, Yusuf və Laman atış eləyir. Deməli, Anar, Yusuf və Laman. 3 oxluq var, 6 oxluq var atışlar. Baxırıq, Anar 3 oxluqlar qara ilə işarələnib. Anar 3 oxluqdan 3 dənə atıb. Yazırıq 3 oxluqdan 3. Yusuf 3 oxluqdan 5 dənə atıb. Qeyd edirik. Və Laman 3 oxluqdan 2 dənə atıb. Bunu da qeyd edirik. Altı oxluqlar isə boz rəngdə işarə olunur. Deməli, Ana altı oxluqdan 2 dənə atıb, Yusuf altı oxluqdan 3 dənə atıb, Leman isə altı oxluqdan 4 dənə atıb. İndi orta hesabla hər açıq seriyasına nə qədər vaxt sərf olunacağını tapmalıyıq. Deməli, üç oxluqlar cəmi 3 oxluq nəsədən atılıb. 3 + 5 + 2. 10 dənə üç oxluq atılıb. Altı oxluğu isə 2 + 3 + 4. 9 dənə də altı oxluq atılıb. İndi burada Ə, və ə, məsələnin əvvəlki şərtində də deyilirdi ki, 3 oxluq atış seriyasına 2 dəqiqə vaxt sərf olunur. 6 oxluq atış seriyasına 4 dəqiqə vaxt sərf olunur. Deməli, cəmi 10 dənə 3 oxluq olduğuna görə, deməli 3 oxluqlara 10 vur 2, hər birinə 2 dəqiqə vaxt sərf olunur. Cəmi 20 dəqiqə vaxt sərf olunub bu çoxluqlara. 6 oxluğun 1 bir, bir dənə 6 oxla 4 dəqiqə vaxt sərf olunduğuna görə 9 * 4 -də = 36 dəqiqə. Deməli 6 oxluqların ümumi atışına 36 dəqiqə vaxt sərf olunub. İndi burada orta hesabla hər atışa nə qədər, deməli cəmi 20 + 36, yəni 56 dəqiqə vaxt sərf olunub. 19 dənə də atışımız olduğuna görə bölürük 19-a görə orta hesabla nə qədər vaxt sərf olunub? O dəyərlə 56 / 19 ə, O dəyər 2.19 da 18 dəqiqa. Deməli, ə, hər atışa 2. orta hesabla 2.19 19 da 18 dəqiqa vaxt sərf olunur. Vespeça h = 3r hündürlükdən parabola üzrə hərəkətə başlayaraq Nestorov ilqəyindən keçir. İlqə çevrəsinin diametri AB = 2r-dir və OM də bərabərdir 3MB-dir. Deməli, 4-cü məsələyə baxaq də B-nin bərabərdir 4 metr olarsa, ilgeyin yerlə toxunma nöqtəsi, yəni A nöqtəsi OD dirəyinin oturacağından hansı məsafədə yerləşir? B-nin deməli uzunluğunu 4 verib. B-nin uzunluğunu 4 verib. OA məsafəsini soruşur. Baxın, A nöqtəsi OD dirəyinin oturacağından, OD dirəyinin oturacağı budur və burdan A məsafəsi, yəni OA məsafəsini soruşur bizdən. Deməli, əgər deməli, b-m 4dür. Bu çevrədir. Bu çevrəyə əgər biz desək ki, OA toxunan, OB isə kəsən olsa, çevrədə ə, toxunanın tənliyini əsasən OA-nın kvadratı bərabərdir OB vuruusu OM-a. OM deməsinin şərtində deyir ki 3 MB-dir. MB-nin də qiyməti 4 metr olduğuna görə uzunluğu, deməli OM-in uzunluğu 3 * 4 = 12-dir. Tapdıq ki OM 12-dir. OM 12-dir, MB də 4-dür. İndi OA-nın kvadratı bərabərdir OB * OM. Bu toxunanın tənliyidir çevrədə də OM-in qiymətini tapdığımız 2-dir. OV-nin qiyməti isə onda bu ümumi uzunluq 12 + 4, yəni 16 metrlədir. İndi buradan OA-nın kvadratı bərabərdir. OB-nin qiyməti 16, OM-in də qiyməti 12-dir. 16 * 12. OA da bərabər olar kök 16 * 12-dən kök 8 * 3 metr çıxır. Deməli OA-nın qiymətini tapdıq ki, 8 kök 3-ə bərabərdir. 5-incini oxsaq, deyir ki, İlqək çevrəsinin radiusunu tapın. Yəni bu çevrənin radiusunu soruşur bizdən. E, deməli desək ki bu toxunan e, bu düzbucaqlı üçbucaqdır. Desək yox, elə düzbucaqlı üçbucaqdır. Deməli onda OAB düzbucaqlı üçbucağından OB-nin kvadratı bərabər olur AB-nin kvadratı üstəgəl OA-nın kvadratına. OB-nin qiymətini tapmışdıq 16-dır. AB-ni verib ki 2R-dir. Məsələnin şərtində verib ki AB 2R-ə bərabərdir. Deməli OA-nın da qiymətini tapmışıq ki 8√3-dür. İndi verilənləri yerinə qoysaq, deməli 16 kvadratı 256. 4r AB 2r olduğuna görə 2r-in kvadratı eləyir, 4r-in kvadratı. Üstə gəl O-nun qiyməti 8 kök 3 kvadratı eləyəcək 192. Buradan 4r-in kvadratı bərabərdir 256-nı 192 çıxanda 64. r kvadrat bərabərdir 64, 4-ə böləndə 16. Buradan da r bərabər olur 4 metr. Deməli tapdıq ki çevrənin radiusu 4-ə bərabərdir. Digər növsə isə, isə velospeşinin hərəkət etdiyi parabolanın tənliyini soruşur bizdən. Parabolanın tənliyi y = a x - m-in kvadratı + n şəklindədir. İndi burada m-in qiymətini bilirik. m bu a-nın qiymətidir də. Bunu da tapmışdıq ki 8√3-dür. a-nın deməli koordinatları nə idi? 8√3 x oxu üzərində olduğuna görə bunun y-i 0-dır. Yəni A-nın koordinatları 8 kök 3 və 0-dır. Deməli m-in qiyməti 8 kök 3-dür. İndi qoyuruq m-in qiymətini yerinə. ax - 8 kök 3-ün kvadratı üstəgə deməli dedik ki x oxu üzərində olduğuna görə bu y-i 0-dır. Deməli n-in qiyməti 0-dır ə yerinə qoyub a-nı tapırıq. Buradan biz a-nı tapmaq üçün x və y-nin qiymətlərini bilməliyik. X və y-nin qiymətlərini görə tapmaq üçün deməli d nöqtəsinin koordinatlarını tapmalıyıq. D nöqtəsinin koordinatları d nöqtəsi y oxu üzərində olduğuna görə d nöqtəsinin x 0-dır x-ə, y-i isə haşın qiymətini bizə məsələnin şərtində 3r verib. r-i də tapmışdıq ki, radius 4-ə bərabərdir. Deməli, gətirib yerinə qoysaq alarıq haşın qiymətini 3*4=12. Deməli, y-ı da D nöqtəsinin 12-dir. İndi gətirib qoyuruq yerinə. x-ın yerinə 0 qoyuruq, y-in yerinə 12. A tənliyimiz bu şəkildə olur. A*0-8^2=12-yə. Bu da a vur olsun 190 ki bərabərdir 12. a-nın qiymətini tapırıq ki deməli 16/1-ə bərabərdir. Onda tənliyimiz bu şəkildə olacaq. y = a-nın yerinə 16/1 qoyuruq 16/1 mötərizədə. x - s m-nin qiyməti də 8 kökdə 3-dür. 8 kökdə olduğu üçün kvadratla. Deməli parabol hərəkət etdiyi parabolamızın tənliyi bu şəkildə olacaqdır. şəkildəki trayektoriyə üzrə dəyilənən metal kürə A nöqtəsindən B nöqtəsinə qədər 16 m p metr yol gedərək 4 tam dövr etmişdir. OA bərabərdir 10a və OT də bərabər 20 metrdir. 7-ci məsələdə deyir ki, kürənin radiusunu tapın. Baxın, burada əgər kürənin radiusunu kürənin uzunluğu C bərabərdir 2πr düsturu ilə hesablanır. Deməli, kürəm 2πr Məsafə çükrənin e, radiusu 2Pr olduğuna görə 2Pr-də 1 tam dövr edir. Deməli 4 tam dövrə də 16P getdiyinə görə 2P-ri vururuq 4-ə, 4 tam dövrə bərabər o 16P-yə. Buradan e, 2-ni 4-ə 8Pr = 16P ev də bərabərdir 2 metr. Deməli çükrənin radiusu 2 metrə bərabərdir. 8-ci misalda isə metal çükrənin həcminə soruşur kürenin həcmi V = 3/4 πr³-na. r-in qiymətini tapdıq ki, 2-dir. Gətirib qoyuruq yerinə. 3/4 π * 8-ə. l³ = 8. O da 8-i 4-ə vurduqda 3 * e, 32 π e, m³ olur. 9-cu misalda isə traektoriyanı yəni parabola qəbul edərək onun tənliyini yazmanı istəyir. Parabola tənliyi y = ax² + bx + c y ni məri, m n təpə nöqtələridir və bunun təpə nöqtəsi t-dir. T-nin deməni koordinatlarını tapmalıyıq. Ot-ni verib 20, deməli burdan bura 20-dir. Burdan bura 20 olduqda t-nin koordinatları 20 0 olacaq. Çünki x oxu üzərində yani yerləşir, y 0 olmalıdır. Deməli t-nin koordinatlarını tapdıq ki 20 0. E, və burda 20 0-ı yerinə qoyuruq. M-nin qiymətini, təpə nöqtəsinin koordinatlarını yerinə qoyuruq. İ = bərabərdir a x -in 20-nin kvadratı üstəgəl n-in də qiymətini səparaq. İndi a-nın koordinatlarını tapmalıyıq. A-nın koordinatları isə şərtdə verilib ki, o 10 metrdir. Deməli burdan bura 10dursa, deməli a-nın koordinatları 10 0 başa 0, çünki y oxu üzərində yerləşir. y 0, x 0, y isə 10-a bərabərdir. Deməli A-nın koordinatları olur 0 10. Deməli A-nın koordinatları olur 0 10. Yəni y-i 10-a, x-i 0-a bərabər oldu. Və gətirib yerinə qoysaq, x-in yerinə 0, y-in yerinə 10 qoysaq olur A 0-dan 20 çıxanda 20, 20 kvadrat 400 bərabərdir 10-a. A, A də bərabər olur 40-da 1-ə. Deməli A-nın qiymətini tapdıqsa, gətirib tənliyimizə yerinə qoyuruq. y bərabər olur 40-da 1 yüksə çıx olsun. Əmin qiyməti 20-dir. 20-nin kvadratına. Burda mötərizəni açsaq x kvadrat - 40x + 400 olur. Və 40-da 1-i də vurub mötərizəni açsaq, elə 40-da 1x kvadrat, 40-ı 40-a 40 bölür, ixtisar gedir, x üstə 400-də 40-a böləndə 10-a bərabər olur. Yəni belə çevrənin tənliyi 40-da 1x kvadrat - x/10 şəklində olur nömrə 4-cü məsələdə bunun kimidir. Belə ki, avtomobilin yanacaq çanının tutumu 60 litr. Elektromobilin akkumulyatorunun tutumu 90 saatdır. Avtomobil tam dolu çan yanacağı sərf edib 750 kilometr, elektromobil tam dolu akkumulyatoru istifadə etməklə 300 kilometr yol qət edir. Yanacağın 1 litrinin qiyməti 1 manatlı qəpikdir. Akkumulyatoru 1 A saat doldurmaq üçün sərf olunan elektrik enerjisinin qiyməti isə 0.1 manatdır. Əvvəlcə deyilən verilən şərtlərə qeyd edəyəm. Deməli, avtomobilin tutumu 60 litrdir. Bu 60 litr tutumla 750 kilometr yol qət edə bilər və 1 litrinin qiyməti yanacağın 1 manatə qədərdir. Elektromobilin tutumu 90 saatdır. Bu 90 az saat elektrik enerjisi ilə 300 kilometr yol gedə bilər və 1 az saatın elektrik enerjisinin qiyməti 0.1 manatdır. Deməli, indi 13-cü məsələni oxuyaq. Deyir, eyni məsafəni getmək üçün avtomobilin elektrik enerjisinə sərf etdiyi xərc ya, elektromobilin elektrik enerjisinə sərf etdiyi xərc avtomobilin yanacağa sərf etdiyi xərcdən neçə faiz azdır? soruşulur. Deməli, əvvəlcə bu eyni məsafəni təyin eləmək lazımdır. Baxırıq ki, elektromobilin getdiyi yol 300 km, avtomobilin getdiyi yol, yəni bu tutumlara 750 km-dir. Azına götürürük, yəni 300 km-nə. Tapmalıyıq ki, bu 300 kilometrdə avtomobil ə, nə qədər yanacaq sərf eləyir, neçə litr yanacaq sərf eləyir. Bunun üçün 750 kilometrdə 60 litr yanacaq sərf eləyirsə, 300 kilometrdə x litr yanacaq sərf eləyir. Buradan x-i tapırıq. 300-ü vururuq 60-a, bölürük 750-yə. Eləyirik 24 litr. Deməli, avtomobil 300 kilometr məsafəni getmək üçün 24 litr yanacaq sərf etməlidir. Və 24 litrinin qiymətini də tapmaq üçün 24-ü 1 litrinin qiymətinə vururuq. 24-ü vururuq 1 manatın qəpiyə eləyir 36 manat. Deməli, avtomobil 300 kilometr məsafəni getmək üçün 36 manat xərcləməlidir. Elektromobil isə 300 kilometr məsafəni 90 A saat tutumluq gedə bilər. Deməli 90-ı vururuq 1 A saatın elektrik enerjisinin qiymətinə. 90-ı vururuq 0.1-ə, elə 9 manat. Deməli elektromobil 300 kilometr məsafəni getmək üçün 9 manat xərcləməlidir. İndi burada tapmalıyıq ki, ə, elektromobilin bu xərclədiyi xərc avtomobilin xərclədiyi 36 manatdan nə qədər neçə faiz azdır. Bunun üçün 36 - 36-nın x faizi = 9-a. Buradan alırıq ki, 36 * x / 100 = 9-dan 36-nı çıxanda -27. Bu mənfilər gedir deyənə 27 qalır burada. İndi burdan da x = 27 * 100 / 36-ya. O da bərabərdir 75% azdır. Deməli, elektron mobilin 300 kilometr məsafə üçün xərclədiyi xərc avtomobilin 300 kilometr üçün xərci xərcdən 75% azdır. İndi 14-cü məsələni oxuyaq. Cavab 75%dır buradan. 11-ci məsələdə deyir ki, diaqramda həftənin 6 günü üçün gedilən yolun uzunluğu göstərilmişdir. Verilmiş müddətdə elektrik enerjisində və yanacaqda ümumi olaraq nə qədər pul xərcləndiyini soruşur. Baxırıq, avtomobilin getdiyi yollar diaqramda bu işarə ilə işarələnib. Deməli avtomobilin getdiyi yolları hesablayırıq. 1-ci gün 50 km, yazırıq 50, üstünə gəl. 2-ci gün 75 km, 3-cü gün 100 km, 4-cü gün 50 km, 5-ci gün 125 km yol gedib. Bunların cəmini toplasaq, deməli avtomobil 5 gün ərzində 400 km yol gedib. İndi elektron avtomobilin getdiyi yolları hesablayırıq. Diaqramda bu işarə ilə işarələnib. Deməli, 1-ci gün 50 km, 2-ci gündə 50 km, 3-cü gün 75 km və 4-cü 4-cü gün yol getmirəm. 4-cü gün 6-cı gün yol gedir bu, 125 km. Cəmi onun getdiyi yolları hesablayırıq. 50, 50, 75, 125. Deməli, 300 km yol gedib elektromobil. Və indi avtomobil 400 km-də, 400 km üçün nə qədər yanacaq xərclədiyini hesablamalıyıq. Bunun üçün yenə də 750 kilometrdə 60 litr xərcləyirsə, deməli 750-də 60 litr xərcləyib. 400 kilometrdə x litr xərcləyir. Və buradan x-ı tapırıq ki, 60 vurulsun 400-ü bölünsün 750-yə. O da bərabər olur 32 litrə. Deməli, avtomobil 400 kilometr üçün 32 litr yanacaq sərf edir. Və buradan 32 litr üçün neçə manat ödədiyini tapmaq üçün 32 litri 1 elektron qiymətinə vururuq. Əleyh 48 manat. Deməli avtomobil 3400 kilometr getmək üçün 32 litr yanacaq sərf eləyib və buna 48 manat pul ödəyib. İndi elektromobili hesablayırıq. Elektromobil 300 kilometr üçün elə 300 kilometr üçün elə 90 A saat, ə, deməli yanacaq elektrik enerjisi sərf eləyir. Akkumulyatorun tutumu da 90 saatdır. 90 saat üçün saatı da 1 saatın elektrik enerjisinin qiymətinə vururuq. Görəy nə qədər pul ödəyir. 90-ı vururuq 0.1 manata, ödəyir 9 manat. Deməli, elektromobil də 300 kilometr məsafəni getmək üçün 9 manat pul ödəyir. Və bizdən Ümmlilikdə nə qədər pul xərclədiyini soruşurlar. Elektrik enerjisinə və yanacağa. Və deməli 48-in də üzərinə 9 gəlirik, elə 57 manat. Deməli ümmlilikdə 57 manat pul xərclənibdir. İndi 15-ə baxaq. Deyir Milli Parkda gölün ətrafında radiusu 3 böl P kilometr uzunluqlu çevrə üzrə salınmış yolla 15 nəfər üçün nəzərdə tutulmuş elə elektromobildə turistlər üçün gəzinti təşkil olunur. Tam dolu akkumulyatoru tam sərf etməklə ən çox neçə turist elektrikli mobillə göl ətrafında bir dövrə vurdurmaqla gəzdirmək olar? Deməli, gölün göl ətrafında radiusu 3 böl Pi kilometr uzunluqlu çevrə. Çevrənin uzunluğu düsturu L = 2 Pi R-dir. Radiusda 3 böl Pi olduğuna görə vururuq 2 Pi vurulsun 3 böl Pi. O da bərabərdir 6 kilometrə. Deməli, bu Deməli, çevrənin uzunluğu 6 kilometr olur. 6 kilometr. İndi biz tapmalıyıq ki, biz tapırıq ki, tam dolu tam dolu akkumulyatoru tam sərf etməklə. Tam dolu akkumulyatoru, baxın burada, elektromobil tam dolu akkumulyatora 300 kilometr məsafədə sərf eləyirdi. Demək, 90 saatdır tutumu akkumulyatorunun və bunu 300 kilometr məsafədə sərf eləyir. Biz indi tapmalıyıq ki, 300 kilometr bu yol gedəndə bu çevrəni neçə dəfə dövr eləyə bilər tam dövrə. Əgər çevrənin uzunluğu 6 kilometrdirsə, tapırıq ki, 300-ü 6-ya bölüb 50 dövrə. Deməli, 3 50 dövrə eləyəndə 300 kilometr məsafə qat eləmiş olur. Çünki bir çevrənin uzunluğu 6 kilometrdir və 50 dövrə elədikdə bu 300 kilometr məsafəni qət eləmiş olur. Və deməli 50 dövrə eləyəndə bir akkumulyatorun tutumu tutumu sərf olunur. Və ona görə də 50 50 dövrə eləmiş olur bir akkumulyatorun tutumu ilə və hər dövrdə də 15 nəfər hər dövrdə də 15 nəfər bu 15 nəfər üçün nəzərdə tutulub da hər dövrdə 15 nəfər minə bilər. Deməli 50 dövrdə 15-ə vururuq ki 750 nəfər. Deməli bu 50 dövr ərzində 750 nəfər bu burada gəzdirmək olar. Ona görə də cavab 750 nəfər olur. Restoran sahibi düzbucaqlı formasında olan eyni ölçülü taxta və plastik masalar üçün dairəvi süfrələr almalıdır. Restoranda 15 masa var. Və hər bir masanın uzunluğu 2.4 metr, eni isə 1 metrdir. 16-cı məsələdə isə bizdən soruşulur: Bir masanın üzərinə tam örtən ən kiçik sahəyə malik bir süfrənin sahəsini hesablayın. Necə hesablayırıq? Ne hesab Masalar düzbucaqlı şəkildədir və hər bir masa üçün dairəvi süfrələr alınır. Ən kiçik sahəyə malik süfrə istədiyinə görə, deməli bu tinlərdən keçən bu tinlərdən keçəm bir dairə çəkməliyik. Çevrə çəkirik. Və bu çevrənin bizdən ə, ən kiçik sahəsini istəyir, nə, nə qədərdir? Deməli, bu çevrənin sahəsini tapmaq üçün əvvəlcə bu çevrənin radiusunu tapmalıyıq. Bu çevrənin radiusu da bu tinlərdən keçdiyinə görə, tinlərdən keçdiyinə görə. Baxın, Bu çevrənin diametri gəlib olur düzbucaqlının diametrinə bərabər olur. Deməli, düzbucaqlının da diametrini tapmaq üçün ABC düzbucaqlı üçbucağından AC hipotenuzunu tapırıq. Deməli, onun da düzbucaqlının diametrinin kvadratı bərabər olur A kvadratı + B kvadratına. Deməli, n-i də verib 1, uzunluğu da verib 2.4 olur 2.4-ün kvadratı 5.76 + 1 = olur 6.76-ya. Deməli D D, yəni diaqonalın uzunluğu bərabər olur. kök 6.76 onun da çıxır 2 kökdə 1.69. Deməli sonra nə edəri? İndi Əsənə 1.69-dan da 1.3 çıxır, o da 1.3 + 2 = 2.6. Sadəcə mən çıxartmıb belə demişəm. Yəni fərqi yoxdur. Çıxardaraq da həll edə bilərsiniz, çıxartmayaraq da həll etməyə davam edə bilərsiniz. Deməli, tapdıq ki, düzbucaqının diametri 2.6-dır. Onda deməli, çevrənin radiusu bu diametrinin yarısı olacaq. Və diametrinin yarısını tapırıq, eləyir 1.3. Yəni kökətdə 1.69 eynidir. Buradan deməli çevrənin radiusunu tapdıqsa, mən çevrənin sahəsini hesablaya bilərik. S bərabər olur pi r kvadratına. O da bərabər olur r-in qiyməti 1.3-dür. Yəni kökədə 1.69-dur və onun kvadratı cavab verir 1.69 pi metr kvadratına. Deməli tapdıq ki, bu ən kiçik sahəyə malik olan süyrənin sahəsi 1.69 pi metr kvadratına bərabərdir. O 17-ci məsələni oxusaq, deyir ki, bütün masaların 80% taxtadır, qalanları isə plastiktir. Təsadüfi seçilmiş 3 masadan hər birinin taxta masası olması ehtimalını tapın. Əvvəlcə tapmalıyıq görək taxta masanın sayı nə qədərdir, plastikin sayı nə qədərdir. Deməli, bütün masaların 80% taxta olduğuna görə, bütün masaların cəmi 15 masa var da restoranda. 15-in 80%-ni tapırıq. Elin 12 ədəd. Plastiklər onda 15 - 12 3 ədəd olacaq. Deməli 12 ədəd taxta masa var, 3 ədəd plastik masa var. Və bunun ehtimalı, ehtimal tapılır, alqoritmla olan sayı görünc mümkün olan sayına. Burada e, bizdən 3 masanın da taxta masa olması ehtimalını soruşur. Taxta masaların sayı deməli 12dirsə, 12-dən 3-ü də taxta masa olmalıdır, vurulsun. Plastiklər 3dirsə, yəni plastik olmadığına görə 0 yazırıq bölünsün. Cəmi 15 masa var. 15 masdan 3 masa seçilib. Və ə, deməli mümkün olan sayı da kombinzon 15-dən 3 olur. Bu kombinzonları açıb hesablasaq, ixtiyarlarımızı aparsaq cavab eləyəcək ə, deməli son nəticə 91-də 44-ə bərabər olacaq. Deməli ə, 3 ədəd taxta masanın seçilməsi ehtimalı 91-də 44-ə bərabərdir. 18-ə baxsaq, deyən restoranda hər bir masa 10 nəfər üçün nəzərdə tutulmuşdur. Diaqramda gün ərzində səhər, günorta və axşam yeməyi zamanı yerlərin neçə faizlə dolu olduğu göstərilib. Həmin gün e, restoranda səhər, günorta, axşam yeməyi zamanı ümumilikdə neçə yer dolmuşdur? Deməli, faizlə göstərilib. Səhər yeməyi 20%dir, günorta yeməyi 60%dir, axşam yeməyi 80%dir. Deməli, belə. E, Restoranda hər bir masa 10 nəfər üçün nəzərdə tutulub. Cəmi 15 masa var. Hər biri 10 nəfər üçün nəzərdə tutulubsa, deməli restoran 1 e, e, dolmada 150 nəfər tuta bilər. Və ona görə də səhər yeməyi üçün 150-nin 20%-ni tapırıq. 20% verdiyinə görə diaqramda 20% eləyir 30 nəfər. Deməli səhər yeməyində 30 nəfər var. Günorta yeməyində 150-nin 60%-nə tapırıq. Eləyir 90 nəfər. Axşam yeməyində 150-nin 80%-ni tapdıq. Elə 120 nəfər. Deməli, səhər yeməyində 30 nəfər, günorta yeməyində 90 nəfər, axşam yeməyində 120 nəfər iştirak edir və gün ərzində ə, səhər, günorta, axşam yeməyi zamanı ümummilikdə nə qədər yer dolub-soruşur? Ona görə də bunların cəmini tapırıq. Elə 120 + 90 + 30 o da bərabərdir 240 nəfərə. Deməli, ümummilikdə 240 yer dolmuşdur. Bu 7-ci məsələ də eynidir. Yəni bunu eləməyəcəm. Bunu da özünüz həll edin. 6 ilə 7 eyni tip məsələdir. Şirkət Mebel Sexnə ümumi sayı 50 ədədi olan 3 müxtəlif növ iş masası sifariş verdi. Böyük ölçülü masa 120 manata, orta ölçülü masa 80 manata, kiçik ölçülü masa isə 60 manatdır. Mövsəqə hər hansı növdən 20 ədəd və daha çox olan müştəriyə həmin növ üçün qiymətdə 25% endirimdir. Şirkətdə 20 otaq var və alınmış masalar bəzi otaqlarda iki növ, bəzilərində isə yalnız bir növ masa olmaqla yerləşdirilib. Diaqramda alınmış masaların faizi və miqdarı göstərilmişdir. 23-cü məsələdir. Şirkət ən çox məbləği hansı növ masalara ödəmişdir və bu məbləğ ümumi olaraq nə qədərdir? Soruşulur böyük növ masada masanın deməli miqdarı 30%dir. Orta ölçülü masa 50%dir. Kiçik növ masa isə 20%dir. Cəmi mebel şirkəti 50 ədəd aldığına görə, 50 ədəd aldığına görə, böyük ölçülərin sayını tapmaq üçün 50-nin 30%-ni tapırıq. 50 15 ədəd. Deməli böyük ölçüdən 15 ədəd alıb. Orta ölçüdü 50% olduğuna görə diaqramda. 50-nin 50%-nə tapırıq, elə 25 ədəd. Deməli orta ölçüdən 25 ədəd alıbdır. Kiçik ölçüdə isə 20% olduğuna görə əlindən 20%-ni tapırıq. Bu da demək 10 ədəd. Deməli kiçik ölçülü masalardan 10 ədəd alınıb. Böyük ölçünün qiyməti 120 manat, orta ölçünün qiyməti 80 manatdır, kiçik ölçünün qiyməti 60 manatdır. İndi hesablaş görək hər masa üçün nə qədər pul ödənilir. 15-i vururuq 120-yə. Çünki 15 ədəd alınır. Bir dənəsi 120 manatdır. 15-i vururuq 120-yə 1800 manat. Deməli, böyük ölçülü masa üçün 1800 manat pul ödənilir. Orta ölçülü masa 80 manatdır. Lakin e, məsələnin şərtində bizə deyilir ki, e, deməli, e, mebel səhə hər hansı növdən 20 ədəd və daha çox alan müştəriyə həmin növ üçün qiymətdə 25% endirimdir. Deməli, həmin növün qiyməti 80 manat olduğuna görə və 20-dən yuxarı sayı aldığına görə, deməli buna qiymətini 25% güzəştirdilən. 80-in deməli 80-dan çıxırıq 80-in 25%-ni. O elə 60 manat. Deməli orta üçün maşını 60 manata veriblər. Bir nəsini 60 manata satıblar. Və 25 ədəd alındığına görə 25-in 60%-ni tapırıq, elə 1500 manat. Deməli orta üçün masaya 1500 manat pul verilib kiçik ölçülü masalardan 10 dənə, 10 ədəd alınıb və bir dənəsi 60 manat olduğuna görə 10 x 60 vurduq, digər 600 manat. Deməli, kiçik ölçülü mas masalara da 600 manat pul ödənilib. Deyək ki, şirkət ən çox məbləği hansı növ masaya ödəyib və bu məbləğ əmliyikdə nə qədərdir? Baxın, böyük ölçülü 1800 manatdır, kiçik ölçülü 1500 manatdır, orta ölçülü 1500 manatdır, kiçik ölçülü 600 manatdır. Deməli, ən çoxu böyük ölçülü masaya verilib və 1500 manat pul ödənilibdir. 25-ci məsələyə baxaq. Deyilir ki, cədvəldə müxtəlif ölçülü masalar qoyulmuş otaqların sayı göstərilmişdir. A böyük ölçülü masalar qoyulmuş otaqlar çoxluğu, B isə orta ölçülü masalar qoyulmuş otaqlar çoxluğu, C isə kiçik ölçülü masalar qoyulmuş otaqlar çoxluğu olarsa, verilənlərdən istifadə edərək LVR diaqramını qurun deyilir. Deməli, LVR diaqramı bu şəkildədir. Bu nöqtə qururuq. Əvvəlcə onu onu tapmaq üçün, yəni burada hansı ortada, hansı kiçikdə, hansı böyükdə tapmaq üçün baxırıq verilən şərtlərə. Baxın, həm orta, həm böyük ölçülü masa qoyulmuş otaqların sayı 0-dır. Yəni bunların kəsişməsi yoxdur. Deməli, onda böyük ölçü ilə e, orta ölçünün kənarlarda yazmalıyıq. Çünki bunların kəsişməsi yoxdur. 0-dır kəsişməsi. Ona görə a-nı burada yazırıq, b-ni kənarda yazırıq, c olur ortada. İndi digərlərinə baxırıq. Deməli, ancaq böyük ölçü qoyulmuş masa 5 dənədir. Deməli 5-i burada yazırıq, çünki kəsişmir heç nə ilə. Ancaq böyük ölçü qoyulmuş 5 dənədir. Ancaq kiçik ölçü qoyulmuş masa 1 dənədir. Deməli c-nin də ortasına 1 yazırıq, bu kiçik ölçüdür. Ona görə burada 1 yazırıq ki, kəsişmir. 80 kiçik ölçülü qoyulmuş otaq 1 dır. Onun görə 1-i burada yazırıq. Həm kiçik, həm orta ölçülü masa qoyulmuş. Həm kiçik, həm orta. Orta buradır, kiçik buradır, böyük buradır. Deməli, həm kiçik, həm orta ölçülü qoyulmuş masa 4-dür. Deməli, kəsişməsi bunların 4-dür. 4-ü ona görə bu yerdə yazırıq kəsişmə yerində. Həm orta, həm böyük masa qoyulmuş otaqlar kəsişmir, 0-dır. Yəni ona görə də ayrı-ayrılıq qıraq kənarlarda yazdıq kəsişmədiyinə görə. Deməli, kiçik ölçü qoyulmuş ıı, masa 7 dənədir. Baxın, kiçik ölçü masa. 1-i bura yazdıq, 4-ü bura yazdıq. İndi bunu tapmalıyıq. Bura deyək ki, yazılmır belə. 1-in üstünə 4 gələndə 5 eləyir. Kiçik ölçülü masa da 7 otağa qoyulub cəmi. Deməli, 5-i burada varsa, ikisi də burdadır. 2-ni ona görə də buraya yazırıq. Kiçə kimi 2 + 1 3 + 4 7. 7 dən kiçik ölçlü masa qoyulur. Baxın, 2 ölçlü masa 7 dənə. Orta ölçlü qoyulmuş masa isə 12 dənədir. Burada yoxdur, hələ ki yazmamışam deyək. Orta ölçlü masada qoyulmuş 12 dənədir. 4-ü burada var. 4-ün 12-yə tamamlamaq üçün 12-dən 4 çıxırıq, deməli 8 otaq lazımdır. 8-i də yazırıq ki, bura deməli təkçi orta ölçlü qoyulmuş masa otaqların sayı 8 dənədir. Deməli, elevək -el diaqramımız bu şəkildə olur. 24-ə baxaq. Deyək ki, şirkətə gələn müştərinin təsadüfən daxil olduğu otaqda iki müxtəlif növ iş masası olması ehtimalını. Deməli, şirkətə gələn müştəri təsadüfən bir otağa daxil olub. Ehtimalı tapmaq üçün evrişli olan say mümkün olan sayına tapmalıyıq, bölməliyik. Deməli, bir növ masa qoyulmuş. Baxın, iki müxtəlif növ masa hansı otaqlara qoyuldu? Nəcsə otağa qoyuldu. 2 bu kəsişmələri toplayırıq. 2 + 4. Deməli 6 dənə otağa 2 nömrə masa qoyulub. 6 dənə otağa 2 nömrə masa qoyulub. 1 nömrə masaları isə baxın 5 Böyük ölçülü 5 dənə, kiçik ölçülü 1 dənə, orta ölçülü 8 dənə, yəni bunlar tək-tək qoyulub. 5 + 1 + 6 + 8 = 14 otaq. Deməli 1 növ masa da qoyulub 14 dənə otağa. İndi təsadüfən daxil oldu 2 müxtəlif növ iş masasının olması ehtimalı e, kambrizon. Deməli bu 2 müxtəlif masa olanların sayı 6-dır. 6-dan 1 dənəsinə daxil olub. Buna görə 6 əsasdan 1 götürürük. 1 muxtar vurulsun 1 müxtəlif növ məsayisa 14 otaqlı 14 otaqdan yəni gir, daxil olmub. Onun yer -yə sıfırdır. Yəni bunu yazmasazlar əslində. 6 əsasdan 1 bölünsün kambrizon cəmi neçə otaq var? 20 dənə otaq var. 20 dənə otaqdan birinə daxil olub. Deməli mümkün olan sayı 20-dən 1-dir. 20 əsasdan 1-dir. Və bunu hesablayırıq. 6 faktorial bölünsün 6-1 5 faktorial bölünsün 1 faktorial bölünsün 20 faktorial bölünsün 19 faktorial bölünsün 1 faktorial. Yəni bu 1-ə bərabərdir. Bunu heç yazmasanız olar, mən yazsağız olar. O da bərabər olur. 6 6 * 5 faktorial yazırıq. 5 faktoriallər ixtisar gedir, qalır 6. Bölünsün bu da 20. İxtisar edəndə 10.3 bərabər olar 0.3-ə. Deməli, e 2-ci müxtərinə 3 məsasının olması ehtimalı 0.3-ə bərabərdir. 9-cu e, məsələdə bu məsələ ilə eynidir. Yəni xarici dil tərcümə sistemini araşdırmaq məqsədilə universitet müəllimləri çərçivəsində yaşı 30 ilə 35 arasında olan mühazirəçilər və filoloqlar seçilməli idi. Axtarlayan yaş aralığında universitetin 6 riyaziyətçi və 4 filoloqu var. Xarici ölkələrə səfər üçün isə 4 riyaziyacı və 2 filoloqdan ibarət 6 nəfərlik heyət təşkil edilməli idi. 28-ci məsələdə soruşulur ki, yaş tələbini ödəyən riyaziyacı və filoloqların 6 nəfərlik heyəti neçə müxtəlif üsulla seçmək mümkündür? Deməli, burada kombinoriyanı hesablamalıyıq, deyil ki, 6 nəfərlik heyəti neçə müxtəlif üsulla yaş həddini ödəyən, lakin deyil, yaşın ödəyən neçə müxtəlif üsulla 6 riyaziyyatçıdan 4-ü seçilib. Deməli kombinzon 6 əsasdan 4. Vurulsun. 4 filoloqdan da 2-si seçilib. Deməli kombinzon 4 əsasdan 2-yə bərabərdir. Bunu kombinzon 6 əsasdan 4-ü hesablayanda 6 * 5 * 4 faktorial bölünsün 6 - 4 2 faktorial * 4 faktorial. Kombinzon 4 əsasdan 2-ni isə hesablanması 4 * 3 2 faktorial bölünsün 4 - 2 2 faktorial * bu 2 faktoriala. Çıq faktorlarına ixtiyar gedir. 4 faktorlarına ixtiyar gedir. Qalır 6 vur 5 bərabərsin ki, o da eləyir. 2 ilə 6 ixtiyar gəndə 3, 3 * 5 bərabərində 15. 2 var. 2 ilə də 4 ixtiyar gedir. 2 * 2 * 3 bərabərində 6. Deməli 15 * 6 = 90. Deməli 6 nəfərlik heyəti 90 müxtəlif üsulla seçmək mümkündür. 29-cu məsələdə isə universitetdə yaş tələbə ödəyən riyaziçilərin orta yaşı 32.5-dir. Filoloqların orta yaşı isə 32-dir. Buna əsasən riyaziçi və filoloqların birlikdə orta yaşı nəçə olar soruşulur. Deməli, yaş tələbə ödəyən riyaziçilərin yaş cəmlini x götürsək, filoloqların yaşını cəmli isə y götürsək, Deməli, riyazətçilərin orta yaşı 32.5 olduğuna görə və riyazətçilərin də sayı, yaş tələbi ödəyən mətnin şərtində deyilir. 6-sı, 6, -6, 6 riyazətçi, 4 filoloqdur. Deməli, riyazətçilərin sayı 6-dır, filoloqların sayı 4-dür. Buna görə də orta yaşı hesablayanda yaş cəmini bölürük sayına. X/6 = 32.5-ə, orta yaşı 32.5-dir. Tapırıq ki, riyazətçilərin yaşının cəmi 195-ə bərabərdir. İndi filoloqların yaşının cəmini tapmaq üçün y y yaş cəmini götürmüştik. Y-i bölürük sayına filoloqların. Y, y böl 4 bərabərdir 32-yə. Buradan da y = 128 tapılır. Deməli, filoloqların da yaşının cəmi 128-dir. Buna əsasən riyaziyçi və filoloqların birlikdə orta yaşını istəyir. Bunu da tapmaq üçün deməli riyaziyçi və filoloqların yaşlarının cəmini bölürük saylarının cəminə. 6 nənə riyaziyçi var, 4 dənə filoloq var. Deməli, bu, e, bunların cəmi, yaşların cəmi 323 edir, bölünsün 6 + 4 10-a. O da bərabərdir 32.3-ə. Deməli, birlikdə orta yaşları 32.3-ə bərabərdir. E, 30-a baxaq. Deyil, Nadir Vaşif Universitetin qoyulmuş yaş tələbinə ödəyən riyaziçilərdir. Heyətin üzvləri təsadüfi olaraq seçilirsə, Nadir Vaşifin hər kəsinin həm heyətdə olması ehtimalı tapın. Deməli, e, Nadir Vaşif qoyulmuş yaş tələbinə ödəyən heyətin üzvləri olduğuna görə seçilmiş yəni heyətin üzvlərinin də heyətin üzvlərindən 4 rəyəçi olduğuna görə 4 rəyəçinin içində bunların seçilməsi ehtimalını tapmalıyıq. Ona görə də kombinorizon 4 əsasdan 2-ni götürürük. Yəni bu 2 nəfər Nadir və Asif vurulsun Seçilməyənlər isə 2 nəfərdir. Yəni getməyənlər 6 riyaziyətdən 2-si getmir. Yəni bu ikisinin içərisində bu nadir vasif yoxdur da. Ona görə e, kombinizon kəsəsdən 0. Bunu yazmaya da bilərsiz. Yəni bunu da hesab, bunu hesablasanız, yəni kifayət edir. Çünki bu elə 1 eləyir. Seçilməyən ehtimal e, seçilmür də ehtimal. Bu yoxdur. Bölünsün kombinizon. Cəmi 6 dənə e, cəmi 6 dənə riyaziyətçi var. Bu 6 dənə riyaziyətçidən ə e, ikisi də ikisi seçilir. Nadir və asif seçilir. Bunlar e, bu da mümkün olan saydır. Bərabərdir e, 4 vurulsun 3 vurulsun 2 faktorial bölünsün 2 faktorial vurulsun bu 2 faktoriallar bölünsün 6 vurulsun 5 vurulsun 4 faktorial bölünsün 6 - 2 4 faktorial vurulsun 2 faktorial. 4 faktorialı ixtisar etdik, 2 faktorialı ixtisar etdik. 2 ilə də 4 2 6 bölünsün 2 ilə də 6 ixtisar gedir 3 3ü 5-ə böləndə 15. 6 bölünsün 15. 6/15-i onlu kəsrətə çevirəndə eləyir 0.4. Deməli, Nadi və Arifin hər ikisinin həmiyyətli olması ehtimalı 0.4-ə bərabərdir. 11-ci məsələdə bu, bu tipdədir, eyni məsələ də honbaqı üçün hər birinin həcmi 30 kub metr olan düzbucaqlı paralelepiped və silindir formasında 2 çən aldı. Paralelepiped formalı çənin oturacağının tərəfləri 3 metr və 5 metr. Silindir formasının çənin oturacağının radiusu isə 2 metrdir. 34-cü məsələdə paralelepiped formalı çənin hündürlüyünü soruşur. Burada paralelepiped formalı ə, çənin ə, deməli ə, tərəflərini 3 və 5 verib, AB-nin qiyməti 3 5 bir də həcmini verib ki 30 kub metrdir. Hündürlüyünü soruşur. Həcm düsturu V bərabərdir ABC-yə. Burada C hündürlükdür. AB oturacağın tərəfləri, C isə hündürlükdür və qiymətləri yerinə qoyaraq C-ni tapırıq. 3 * 5 * C-yə bərabər olur 30-a. Buradan da C = 30/15 eləyir 2 metr. Deməli, e, paralelepipedin hündürlüyü 2 metrə bərabərdir. 35-ci məsələdə isə silindr formalı çanın səthinin sahəsini soruşur. Silindr formalı çanın səthinin sahəsidir. Deməli, silindr formalı çanın radiusunu verib 2 metr. Radius deməli 2-dir. Həcmi eyni hər birinin həcmi 30 metr olduğuna görə deməli silindrin də həcmi 30-a bərabərdir. Bir də pi-ni 3 qəbul edirik. E, Buradan Silindrin səthinin sahəsi, silindrin səthinin sahəsi, tam səthinin sahəsi 2πlh + 2πr² düsturu ilə hesablanır. Burada r-in qiymətini bilirik, π-nin qiymətini bilirik, h-in qiymətini bilmirik. Bu h-in qiymətini də həcm düsturundan tapırıq. Silindrin həcmi πr²h-dir. O da π-nin yerinə 3 yazırıq. r-in qiyməti 2-dir, kvadratı 4 edirik, vurulsun h -ş. bərabər olur həcmi 30-a h = 30 bölünsün 12-yə 2/5. Deməli silindrin hündürlüyü 2/5-dir. Yəni 2.5-ə bərabərdir. İndi düsturdan, tam səhi düsturundan qiymətləri yerinə qoyaq. 2 vursun 3 vursun e, radius 2-dir, hündürlük də 2/5-dir tapdıq. Üstə gəlsin 2 vursun 3 vursun r-in kvadratı da 4 eləyir. Buradan alırıq ki, 2-lər ixtisar gedir. 2, 2 vuruq 3 6, 5-ə vurduqda 30 üstə gəl 2 vuruq 3 6 4-ə vurduqda 24. O deyir 54 kvadrat metr. Deməli silindrin səthinin sahəsi 54 kvadrat metrə bərabərdir. 36-da isə çənlərin hər ikisinin yan səthi rənglənməlidir deyir. Əgər 1 kvadrat metrə 0.2 litr boya sərf edilərsə, onların yan səthlərinin rənglənməsi nə qədər litr boya işlənər deyilir. Deməli əvvəlcə hər ikisinin yan səthinin sahəsini tapmalıyıq. Paralepipedin yan səthinin sahəsi düsturu S yan bərabərdir 2a + b * c-dir. A, B, C-nin qiymətlərini bilirik. A 2-dir, B A 3-dür, B 5-dir. C isə tapdıq ki, 34-cü məsələdə 2 metrdir. Burdan deməli yan səthinin sahəsi 32-yə bərabərdir tapırıq. İndi silindrin yan səthinin sahəsini hesablayırıq. Düsturu 2πrh-dır. 2 vurulsun π 3-dür, r 2-dir verilmişdi. h-i də tapmışdıq ki, 2.5-dir. Yerinə qoyuruq, tapırıq ki, silindrin yan səthinin sahəsi 30 kvadratmetrdir. Və e, cəmi onların yan səthini boyanması e, boyanması üçün nə qədər boya işləyəcəyinə görə yan səthlərinin cəmini tapırıq. 32 + 30 = 62. Deməli, cəmi 62 metr e, sahə boyanmalıdır. 1 kvadrat metrə məsələn deyilir ki, 0.2 litr boya sərf edilir. Deməli, onda 1 kvadrat metrə 0.2 işlənirsə, 62 kvadrat metrə 62 vurulsun 0.2, yəni 12.4 litr boya işlənir. Nömrə 13 də bunun kimidir. 40%lı A məhlulu ilə eyni növ 55%lı B məhlulundan müxtəlif qarışıqlar hazırlanmalıdır. 40-cı sualda deyilir ki, A məhlulu ilə B məhlulundan hər ikisinin qarışığından alınabilən məhlulların faizlərinin tam qiymətləri üçün medianı tapın. Deməli, A məhlulunu verib 40%, B məhlulunu verib 55%. Bu iki məhlulu qarışdırdıqda burada alınan məhlulların yəni faizləri 40 ilə 55 arasında qiymətlər alır. Yəni A ilə B-ə, B-yə yəni özünüzdən istənilən bir qiymətlər verərək hərəsini məsələn birinə 100 litr, birinə 150 litr deyərək burada qarışdırıb yoxlaya bilərsiniz. Yəni istənilən qiymət versəniz burada alınan məhlulun faizi 40 ilə 55 arasında qiymətlər alacaqdır. Və e, buradakı faizlərin qiymətlərinin tam qi faizlərin tam qiymətləri dediyinə görə 40 ilə 55 arasındakı olan tam ədədləri götürürük. Bunlar 41 42 43 44 45 46 47 48 49 50 51 52 53 və 54 faiz. Deməli, e, bu qarışıqda alınan faizlərin tam qiymətləri bunlar olur və median dedikdə isə burada alınan faizlərin cəmini bölürük sayına. Deməli 14 dənə tam qiymət ala bilər və həmin ədədlərin cəmini bölürük sayına. Bu cəmi tapmaq üçün də ədədi silsilənin cəm düsturundan istifadə edə bilərik. Məsələn SN = SN düsturu a1 + an / 2 * n düsturu ilə hesablamaq olar. Birinci ədədimiz 41, sonuncu ədədimiz 54. Bölürük 2-yə, vururuq, sayı isə 14-ə bərabərdir. Və buradan tapırıq ki, bu ədədlərin cəmi 665-ə bərabərdir. Gətirib yerinə qoyduqda cəm 665 / 14 cavab 47.5. Deməli, tam qiymətlərinin medianı 47.5-ə bərabərdir. 41-ci sualda isə deyilir ki, bu qarışıqlıqdan alına bilən faizlərin tam qiymətlərindən biri seçilir. Seçilən ədədin 6-ya bölünən ədəd olması ehtimalını tapın. Deməli bayaq dedikcə, burada alınan faizlərin tam qiymətləri 40 ilə 54 arasında olan tam ədədlərdir. Deməli bu ədədlərdir və bu ədədlərin içərisində 6-ya bölünən ədədləri seçirik. 6-ya bölünənlər 42, 48 və 54-dür. Deməli, sayda 14 olduğuna görə, ehtimalı tapanda mümkün olanların sayı bölünür əlverişli halların sayına. Əlverişli halların sayı bütün ədədlərin sayı edir, yəni 14 dənə ədədimiz var. 14 dənə ədədi daxilində 1, 2, 3. 3 dənəsi 6-ya bölünür. Deməli, ehtimal 14/3-ə bərabərdir. 42-ci sualda deyilir isə, hər iki məhlulu qarışdırdıqdan sonra alınan yeni məhlul 45%-li 40 litr olarsa, A məhlulunun miqdarını tapın. Ə tamam, bunu biraz geniş izah eləyək ki, məhlullarda faiz nisbəti necə tapılır. Baxın, məhlul demək, yəni məhlul demək məhlul bərabərdir saf maddə + su. Yəni saf maddənin yerində burada duz, şəkər tozu, yəni hər hansı bir saf maddə ola bilər və üzərinə su əlavə elədikdə bu olur məhlul. Bu məhlulun faiz nisbətini tapdıq. Tapmaq üçün isə saf maddənin çəkisini, yəni nə qədərsə saf maddənin çəkisini bölürük məhlulun ümmi çəkinə, yəni neçə litrdirsə vururuq 100 faizə. Və buradan faiz nisbətini tapılır. İndi bizə A məhlulu, bir də B məhlulu verilib də. İndi tutaq ki A məhlulunu biz X litr götürək özümüzdən, B məhlulunu Y litr götürək tutaq ki. Bizə deyək ki bu məhlulu hər iki məhlul qarışdırdıqda yeni məhlul 40 45%lı -li 40 litrdir. Deməli onda Buların cəmi 40-a bərabərdir. X + y 40-a bərabərdir. Buradan x-in də y-in də bir-birindən asılılığını tapa bilərik. x = 40 - y-dir, y = 40 - x-dir. Yəni bundan istifadə eləyəcəyəm məsələnin həllində. İndi yeni qarışım 45% -dir. 45% 40 litrdir. Biz indi tapmalıyıq ki, bu yeni məhlulun içində nə qədər saf maddə var. Bunu tapmaq üçün baxın bu düsturda. Faiz nisbəti 45-dir. Qoyuruq yerinə. Ümmi məhlulun çəkisi 40 litrdir. Qoyuruq yerinə 40 litr. Birdən saf maddə yazırıq. Saf maddə bunun üçün 40 litr vurulsun 100%. Deməli buradan saf maddəni tapırıq ki, saf maddə bərabərdir 45 vurulsun 40 bölünsün 100-ə. Və tapırıq 18. Deməli saf maddənin çəkisi 18-ə bərabərdir. Bir də A məhlulunda və B məhlulunda saf maddənin çəkilərini tapaq. A məhlulunun biz çəkisini bilmirik və x götürmüşük. X-ın e, məsələnin şərtində demişdik ki, A maddəsi 40% -dir, B maddəsi 55% -dir. Və e, yəni faiz nisbətləri A-nınki 40-dır, B-nin faiz nisbəti 55-dir. Yerinə qoyuruq. Deməli, e, A maddəsi üçün, A məhlulu üçün e, çəkisi 40 litrdir A məhlulundan, ümmi məhlulun çəkisi 40 litrdir. Deməli x-i vururuq 40-a, faiz nisbəti 40 olduğuna görə bölürük 100-ə. Tapırıq ki, saf maddənin çəkisi A məhlulunda 5/2x-dır. Daha sonra B məhlulu üçün saf maddəni tapmaq üçün nə qədər olduğunu çəkisi Ümumi məhlulun çəkisini götürmüşük B məhlulunun y litr. Y-ni vururuq. B məhlulu da məsələnin şərtində demişdik ki, 55% -dir. Y-ni vururuq 55-ə, bölürük 100-ə. Y-ni vurduq 55-ə, böldük 100-ə. Tapdıq ki, 20/11 y-ə bərabərdir. Bu y-in yerini də x-dan açılığını gətirib yazsaq 40-x yerinə olur 20/11 40-x. Deməli həm A, məhl A, A məhlulu üçün, həm də B məhlulu üçün saf maddənin çəkisini tapdıq. Və biz indi qarışıqda da alınan yeni qarışıqda da saf maddənin təkisini tapdıq ki, alınan yeni qarışığın 18 qramı deyək ki, saf maddədir. Və a məhlulunu b məhluluna qarışdırdıqda saf maddələrin cəmi, yəni 5d2x + 20d11 40 - x bərabər olacaq qarışıqdakı saf maddəyə. Yəni dəyişmir də. Amma bunu b məhluluna qatdıqda da qarışıqda da sap maddənin qiyməti eyni olacaq. Dəyişməyəcək. Ona görə də bərabər edirik 5 də 2x + 21 * 40 - x-ə bərabər edirik qarışıqdakı sap maddənin çəkinə. Və buradan e, tənliyi həll eləyərək x-in qiymətini tapırıq ki, 26,3/2 litrə bərabərdir. Biz x-ı da A məhlulunun çəkisi götürdüyümüzə görə, deməli A məhlulunun miqdarı 26 tam 3/2 litrə bərabər olur. B məhlulun soruşulsa idi isə 40-dan çıxası idiq 26 tam 3/2-ni və tapacaqdıq B məhlulunun miqdarını. A-nın soruşduğuna görə cavab 1 man tam 3/2-yə bərabərdir. 15-ci situasiyada e, e, eyni tipli məsələdir. Kəs xananın aşağı hissəsi hündürlüyü 3 metr Həcmi 1080 kubmetr olan düzbucaqlı paralelepiped yuxarı hissəsi isə radiusu 3 metr olan yarım silindirdir. Yəni yarım, yarım silindirdir. İstixananın əhatə etdiyi torpaq sahəsinin hər kvadrat metrininə 9 şitil əkilmişdir. 46-cı sualda deyilir ki, bir şitilin qiyməti 3 qəpiy olarsa, istixanaya əkilən şitillərə neçə manat xərclənəcək? Bunu tapmaq üçün demə, A21 biz istixananın sahəsini tapmalıyıq. Sahəsini tapmaq üçün e, deməli bizə lazımdır. Bizə oturacağın sahəsini tapmalıyıq. Çünki e, istixanəyə əkilən şitlər e, bu aşağı düzbucaqlı hissəyə əkildiyinə görə bizə lazımdır bu ABCD düzbucaqlısının sahəsini tapmaq lazımdır. İndi bu düzbucaqlının sahəsini tapmaq üçün e, deməli Düzbucağın sahəsini tapmaq üçün bizə m və uzunluq lazımdır. Deməli, bizə hündürlüyü verilib. A B s, A B Y F M N D. Düzbucaqlı parallelepipedinin hündürlüyü verilib, həcmi verilib bir də. 1080 kubmetr olduğunu bilirik. İndi ə, bilirik ki, düzbucaqlı parallelepipedin həcm düsturu A B C-dir. A Yəni BS vurulsun CD vurulsun ND düsturu ilə hesablanır. ND-ni bilirik, hündürlükdür. 3 metr verililib də. Lakin AB e, BS ilə CD-nin uzunluğunu bilmirik. CD uzunluğunu tapa bilərik. CD MN-ə bərabərdir. MN isə e, bu silindrin oturacaq oturacağı çevrə olduğuna görə silindrin silindrin diametrinə bərabərdir. Silindrin radiusunu 3 verdiyinə görə diametri deməli 6-ya bərabərdir. Baxın burada uzatsaq, burada da 3 olar, ikisinin cəmi 6 olar. Və silindrin diametri 6 olduğuna görə MN də silindrin diametri üzərində yerləşdiyinə görə diametr olduğuna görə deməli MN-in MN də qiyməti 6-ya bərabərdir. Deməli tapırıq ki, B-nin qiyməti 6-dır. Yəni CD uzunluğunun da qiyməti 6 metrə bərabərdir. İndi həcmi bilirik, b-nin qiymətini bilirik, c-nin qiymətini bilirik. E, tapmalıyıq a-nı. Yəni ABCD düzbucaqlısının uzunluğunu tapmalıyıq. Uzunluğu isə e, deməli 3 6-ya vuranda 18, 1818-ə böləndə 60 metrə bərabərdir. Deməli tapdıq ki, düzbucaqlığımızın uzunluğu 60 metrə bərabərdir. İndi sahəni tapırıq. Sahə isə düzbucaqlıqda en vurulsun uzunluğa bərabərdir. Yəni BC vurulsun CD-yə. 60-ı 6-ya vuranda 360. Deməli ABCD düzbucaqlının sahəsi 360 kvadrat metrə bərabərdir. Məsələnin şərtində dediyinə görəkəm. Hər 1 kvadrat metrə 9 şit əkilmişdir. Deməli onda biz istixanəyə əkilən cəmi şitlərin sayını tapmaq üçün istixananın sahəsini 1 kvadrat metrdə əkilən şitlərin sayına vurmalıyıq. Və 369-u 9-a vururuq, alınır 3240 şitil. Deməli ümumi bu sahəyə 3240 şitil əkilib. Və bir şitilin qiyməti də 3 qəpi olduğuuna görə 3240-ı da 3-ə vuraraq alırıq ki cəmi istixanəyə əkilən ştüllərə 9720 qəpik, yəni 97 manat 20 qəpik pul ödənilmişdir. Cavab 97 manat 20 qəpik olur. Daha sonra keçək digər misal, digər məsələsinə baxaq. Deyirik ki, istixananın səthinin tam örtülməsinə ən azı neçə kvadrat metr polietilen örtük lazımdır? İstixananın səthinin tam örtülməsinə istxananın səthinə baxırıq. İstxananın səthinə haralara polietilen örtük örtülür? Baxırıq ki, A B Y F. A B Y F. Yəni kənarına, baxın, iki qırağılarına, həm də D C M N-ə bura, yanlara A F N D yan səthinə, bir də B Y e, M C digər arxa tərəfindəki yan səthinə. Bir də e, deməli bu silindrin yəni üstünə və silindrin oturacaqlarının kənarlarına. Burda silindrə baxmalısınız ki, silindr yarım silindrdir. Ona görə silindrin tam səthinin sahəsini tapıb yarıya bölürük. Baxın, kənarlar da yarıdır oturacaqlar oturacağın çevrələrinin də yarısı götürülüb. Ona görə silindrin tam səthinin sahəsini tapıb yarıya bölsəsaz bu ə, istixananın üstünün örtülməsinin ə, üstünün səthinin sahəsini tapmış olarsınız. Deməli onda biz ə, istixanaya ə, nə qədər polietilen örtük tap tapmaq lazım olduğunu tapmaq üçün ə, B E F A Deməli, BEF a düzbucaqlısının sahəsini tapmalıyıq. Daha sonra DCMN düzbucaqlısının sahəsini tapmalıyıq. Yəni buranın ə, bura bura ilə bərabərdir. Yəni birini tapıb 2-yə vura bilərsiniz. AFNN düzbucaqlının sahəsini tapmalıyıq və BEMN düzbucaqlısının sahəsini. Buların hər birinin sahəsini tapıb toplayırıq. Bir də üstü üçün silindrin tam səthinin sahəsini tapıb yarıya bölməlisiniz. ABEF də deməli hündürlük, yəni FA 3'dür, D-nə bərabər olduğuna görə FA 3'dür. BA-nın da qiymətini tapdıq ki, CD 6'dır, BA da CD-yə bərabərdir. Deməli BA-nın da uzunluğu 6-dır. 6, 6 vurulsun 3. DCN də elə ABF-ə bərabərdir sahəsi. O da 6 vurulsun 3 olur. ABCD-ni tapmaq üçün A-nın uzunluğunu tapmışdıq, 60-dır. 60-ı vururuq 60-ı vururuq. Deməli A B C D-ni tapmaq üçün. Yox, oturağı tapmırıq. Bax istəyən e, A F N-dir. A F N-dir. Yəni yan yanları tapırıq. 60-ı vururuq 3-ə. E, yan e, düzbucaqlının eninə. Bu yan düzbucaqlının eni olur. 3-ə dəyənə. 60-ı vururuq 3-ə və bundan da 2 e, dənədir. Çünki B-yi M S-in də o arxa üzdə yerləşən yan tərəfində sahəsini tapırıq. O da 60 * 3 üstə gəlsin. Silindrin tam səthinin sahəsi 2πrh üstə gəlsin 2πr kvadrat ilə hesablanır və bunun yarısını tapırıq. Və cavabı alırıq ki π-nin π-nin qiyməti, r-in qiyməti məsələnin şərtində verib ki, r 3 metrə bərabərdir. Yəni silindrin oturacağının radiusu 3 metrdir. R 3-dür. H də bu silindrin hündürlüyü, ə, bu silindrin hündürlüyü L-əm. Oturacağın ə, uzunluğuna bərabərdir. Yəni bu FN və yaxud da BC həm də silindrin hündürlüyü ilə eyni qiymətdədir. Baxsınız görərsiz ki, yəni bu silindrin hündürlüyünün də uzunluğu ilə FN-ə, FN-nin uzunluğuna, yəni 60-a bərabərdir. Deməli h-nin qiyməti 60 olur, r-in də qiymətini bildik 3-dür. Bütün qiymətləri yerinə qoyaraq alırıq 396 üstü gəlsin yəni 189 P. Deməli Iı, bu qədər 396 üstü 189 P-qədər polietrən örtük lazımdır istixana səthini tam örtmək üçün. Baxaq digər məsələyə. Deyək ki, əkilmiş dillərin bəziləri qurudu, qalanları isə böyüdü. Təsadüfən seçilmiş bir ştilin böyümə hadisəsinin ehtimalı 0.95 olarsa, qurumuş dillərin sayını tapın. Cəmi 3240 stil əkilmişdir. Baxın, 46-cı məsələdə tapmışdıq ki, cəmi 3240 stil əkilibdi. Cəmi 3240 ştil əkilibdə. Tutaq ki, böyüyənlər x ştil böyüyübdür, quruyanlar isə y ştil göstərək ki, ta ki y ştildə quruyubdur. Ehtimalı da bizə veribdir. Yəni təsadüfən seçilmiş 1 ştilin böyümə ehtimalını da verib 0.95. Ehtimal necə tapılır? Əlverişli halların sayı mümkün hallar sayına bölünür. İndi kambrizon e saçca əlverişli olan sayını tapırıq. Böyüyən şitlərin sayı, yəni x-da bir dənəsi böyüyübdür deyirdəm. Bir bir dənə şitlinin böyümə ehtimalı tapdığına görə kambrizon x-da 1 götürürük. Böyüyənlərin arasında bir dənəsi. Vurulsun kambrizon, böyməyənləri, yəni quruyanları 0-dır. Seçdiyim stil qurumayır. Ona görə də y-də 0. Bu elə 1-ə bərabərdir. Bunu yazmasa da olar. Bölünsün Kambridzun 3240-da, yəni cəmlişdi, mümkün Allahın səhni yazam da, bütün stilllərin içindən bir dənəsini seçlib, o da böyüyən işlədi. Ona görə də kombinzon 3240-da 1-i götürürük. Bunu da bərabər eləyirik 0.95-ə. Çünki ehtimalı bizə 0.95 veribdi. Kombizondan necə hesablayırıq? X faktorial bölünsün x-1 faktorial bölünsün bu 1-dir. 3240 faktorial bölünsün 3240-1 faktorial. Və <coughs> burdan alırıq ki, x bölünsün 3240 olar vundə bərabərliyi 0.95-ə tapırıq ki, x = 3078 ştil ə, 3078 ştil. Biz x-in böyüyən ştilləri ə, sayı kimi götürdüyümüzə görə, deməli 3078 ştil böyüyübdür. Bizdə məsələdə qurmuş ştillərin sayı soruşduğuna görə, ümmi ştillərin sayından böyüyən ştillərin sayını çıxırıq, alınır qurmuş ştillərin sayı. Deməli 162 ştil quruyub. Bir qardaş APS düzbucaqlı üçbucaq formasında olan torpaq sahəsini öz aralarında şəkildə göstərilən kimi bölüb bütün sahəyə kartof əkib birlikdə eyni məhsuldarlıqla 1000 kq kartof yığdılar. Paylandışan kartofu kiçik qardaş hər birində 10 kq, böyük qardaş isə hər birində 15 kq olmaqla kisələrə kisələrə qablaşdırdı. Deməli Elkinci sualda deyilir ki, böyük qardaş özünə aid ADC sahəsinin ətrafına hasar çəkdi. Bu hasarın uzunluğunu tapın. Bu hasarın uzunluğunu tapmaq üçün e, deməli ADC böyük qardaşın e, deməli ərazisidir. Bu hasarın uzunluğunu tapmaq üçün əvvəlcə biz ADC-nin perimeterini tapmalıyıq. Və bununla perimeterini tapmaq üçün biz AD tərəfinin və SC tərəfinin uzunluqlarını tapmalıyıq. AC və DE verilib, AD və EC isə verilib. Baxaq görək bunu necə tapa bilərik. <coughs> Deməni baxın. Burada BDE və ACP üçbucaqları bir-birinə mütənasibdir. Nə bunu hardan bilmək olar? Baxın. B bucağı tutaq ki alfa dərəcədir. B bucağı həm BDE üçbucaqının, düzbucaqlı üçbucağının bucağıdır. Həm də ACB düzbucaqlı üçbucağının bucağıdır. Onda B bucağı alfa dərəcəsi olsa, BYD bucağı da 90 - alfa olar. Çünki BDE 90 dərəcədir. Yəni bu düzbucaqlı üçbucaqdır. Onda BYD bucağı da 90 - alfa olur. Həmçinin ACB üçbucağında da CAB, yəni A bucağı 90 - α dərəcədir. Baxın, üç bucaq bir-birinə bərabərdir. Onda deməli BDE üçbucağı ilə ACB üçbucağı bir-birilə mütənasibdir və mütənasib olan tərəflər DY tərəfi ilə AC tərəfi, BD tərəfi ilə isə BC tərəfidir. İndi BC-yə tərəfinin uzunluğunu da bilmirik. BY-yə tərəfinin uzunluğunu isə BDY düzbucaqlı üçbucağından, düz yəni Pifator teoreminə görə tapırıq ki, BY = BD-nin kvadratı + DY-nin kvadratı və 20 alırıq. Deməli BY-nin uzunluğu 20-yə bərabərdir. Y-sinin uzunluğunu da x götürsək, onda BC-nin uzunluğu 20 + x-a bərabər olacaq. İndi də ə mütənasibliyi yazırıq. D-i bölünsün AC bərabərdir BD bölünsün BC-yə. Və buradan buradan deməli, D-nin uzunluğu 12-dir, AC-nin uzunluğu 24-dür. Bərabər eləyirik BD-nin uzunluğu 16-dır bölünsün BC-nin uzunluğu 20+x-a. İxtəlamızı aparsaq 24-nı 12-yə bölürük, 2, 2 qalır məxrəcdə və 2-ni də 16-ya vuranda 20+x = 32. Buradan da x = 12-yə. Deməli tapdıq ki, y-sinin uzunluğu 12-yə bərabərdir. Onda b-sinin uzunluğu 20+12, yəni 32-yə bərabərdir. İndi ə, tapdıq buranı. Biz indi tapmalıyıq DA-nın uzunluğunu. DA-na da biz y götürsək, onda ACB düzbucaqlı üçbucağına hipotenuz teoremini tətbiq etsək, alarıq ki, AB-nin uzunluğu bərabərdir BS-nin uzunluğu + BS-nin uzunluğunun kvadratı + AC-nin uzunluğunun kvadratla. Yəni Pydagor teoremini tətbiq edirik və BA-nın uzunluğu 16 + y-dir. 16 + y-nin kvadratı bərabərdir. BC-nin uzunluğu 32-dir, tapmışdıq. 32-nin kvadratı + 24-ün kvadratına. Buradan alırıq ki, y-nin qiyməti 24-dür. Deməli, AD parçasının uzunluğu 24 metrə bərabərdir. Onda biz ACYD deməli düz dörd bucaqlısının bütün tərəflərini tapmış olduq və Hasarın uzunluğunu tapmaq üçün bu dördbucaqın ətrafına çəkilən hasarın uzunluğunu tapmaq üçün elə bu dördbucaqın perimetrinə tapsaq kifayət edər. Deməli onda AC + AD + DE + EC tapmalıyıq. Bütün qiymətləri bilirik. Ona görə də 24 + 12 + 24 + 12 72 metr. Deməli ADEC dördbucaqının ətrafına çəkilən hasarın uzunluğu 72 metrə bərabərdir. İndi 3-cü məsələni oxuyaq. Deyirik, yığılan kartof qardaşlar arasında öz ərazilərinin sahələrinə mütənasib bölünərsə, kişi qardaşa neçə kiloqram kartof düşər? Deməli biz ə, mütənasibliyi yazmaq üçün əvvəlcə hər qardaşa düşən ərazinin sahəsini tapmalıyıq. Kiçik qardaşa deməli BD-nin ərazisi düşüb, böyük qardaşa ADY-si ərazisi verilibdir. Ona görə də əvvəlcə ADY-si ərazisinin sahəsini tapaq. Nəzər tapırıq bu dördbucaqın sahəsini. Biz əgər bura bu dördbucaqlıqna bu dördbucaqda AE parçasına çəksək, burada iki dörd düzbucaqlı üçbucaqlarıq. ADE və ACY düzbucaqlı üçbucaqlarını. Və bu düzbucaqlı üçbucaqların sahələrini tapıb toplasaq, onda biz ADY-si dördbucaqlıqının sahəsini tapmış olarıq. Ə, əvvəlcə ADE düzbucaqlı üçbucağının sahəsini tapsaq 12 vurulsun 24 məansun 2-yə e, bərabərdir üstə gəlinsin. Həmçinin ACE düzbucaqlı üçbucağının da sahəsi katetlər AC-nin yarısıdır. 24 vurulsun 12, nömrə 4 vurulsun 12 bölünsün 2 bərabərdir 288. Deməli ADYS dördbucaqlı dördbucaqlısının sahəsi 288-ə bərabərdir. İndi kiçik qardaşa düşən ərazinin sahəsini tapaq. Bu da BD yuxu bucaqplus bucağının sahəsidir. Yəni katetləri AC-nin yarısına. 16 * 12 / 2-yə. O da bərabərdir 96. Deməli kiçik qardaşa düşən ərazinin sahəsi də 96-ya bərabərdir. İki qardaş, ə, deməli bu ərazidən cəmi 1000 kq kartof yığmışdı şərhdə deyildirdi. İndi kiçik qardaşa düşən ə, kartofun çəkisinə x götürsək, böyük qardaşa düşən kartof olacaq 1000 - x kq. çəkisi. İndi mütənasibliyi yazaq. Böyük qardaşın ərazisinin sahəsi bölünsün kiçik qardaşın ərazisinin sahəsinə bərabərdir böyük qardaşa düşən kartofun çəkisi bölünsün kiçik qardaşa düşən kartofun çəkisinə. Buradan 96 ilə 288 ixtisarlasək sürət də 3 qalacaq. 3x-a vursaq 3x = 1000 - x-a. Buradan 4x = 1000, x = 250 kq. Bir xə kiçik qardaşa düşən kartofun çəkisi götürdüyümüzə görə, deməli kiçik qardaşa düşən kartofun çəkisi 250 kq-a bərabərdir. Bizə məsələdə də elə kiçik qadısə 200 kq-dan kartof düşdüyünü soruşurdu. Deməli cavab 250 kq. Əldə olduqları deyir, kartof yığılan kiçiklərdən təsadüfən ikisi götürülüb, yardım məqsədi ilə uşaq evinə göndərildi göndərilən kisələrdən yalnız birinin 10 kq olması etmanı tapın. Məsələnin şərtində deyirdi ki, kiçik qardaş hər birində 10 kq, böyük qardaş isə hər birində 15 kq olmaqla kisələrə qablaşdırılıb. Biz əvvəlcə tapaq ki, hər qardaş neçə kq kartof yığıbdı? Kiçik qardaşa 250 kq kartof çüb, onda böyük qardaşın 1000 - 250, yəni 750 kq kartof düşür. Və kiçik qardaş 10 kq-lıq kisələrə yığdığına görə, kiçik qardaşa düşən çəkinə 10-a bölürük. Deməli, kiçik qardaş 25 kisə kartof yığıb, böyük qardaşı isə 750-ni 15-ə böldükdə 50 kisə kartof düşür. Ondan deməli, ehtimalı tapmaq üçün alqışlar oğlanın sayı bölünsün mümkün oğlanların sayına götürülür bizdən göndərilən kisələrdən yalnız birinin 10 kqqlıq olmaq ehtimalını soruşduğuna görə 10 kqqlıq da kiçik qardaşın ə, kiçik qardaşın ə, yığdığı kisələrin çəkisidir. Deməli, ə, kiçik qardaş 25 kisə yığdığına görə 25 kisədən, komburson 25 kisədə 1 götürürük, vurulsun 2 x-i iki, götürülüb də yığılan ə, kisələrdən təsadüfən x-i götürülüb. Biri 10 kq-lıqdırsa, onda digəri deməli 15 kq-lıqdandır. Deməli, onu da kamburuzon 25-də 1, yəni 25 kisədən bir dənəsi vurulsun kamburuzon 50 kisədən, yəni 15 kq-lıqdandan da biri götürülüb. Ona görə də 50 kisədən də 1 bölünsün mümkün qulların sayına. Mümkün qulların cəmi 75 kisə kartof var. 75 kisədən x-i götürülüb. Deməli 75-də 2 onda bu ə, deməli kombinizonu hesablayırıq 25 faktorial bölünsün 25 - 1 faktorial 24 faktorial vurulsun 50 faktorial bölünsün 50 - 1 faktorial 49 faktorial buradan 75 faktorial bölünsün 75 - 2 faktor 2 yəni 73 faktorial vurulsun 2 faktorial burada 25 vurusun 24 faktorial yazsaq 24 faktoriallar gedir. 50 vurusun 49 faktorial yazsaq 49 faktoriallar ixtisar gedir. Surətdə qalıb 25 vurusun 50, məxrəci 75 vur 74 vur 73 faktorial yazsaq 73 faktoriallar ixtisar gedir. Qalır 75 vurusun 74 bölünsün 2-yə. Burada da ixtisarları aparsaq cavab alınır 111də 50. Deməli, göndərilən kiçilərdən yalnız birinin 10 kq-lıq olması ehtimalı 111də 50-yə bərabərdir. Məsələdə deyilir. Məktəbin 9-cu sinif şagirdləri Novruz bayramında uşaq evi üçün 3 üç növdə şəkərbura, paxlava və qoqa. Cəmi 144 ədəd şirniyyat aldı. Məsələ 58-də deyilir ki, paxlavaların sayı şəkərburaların sayından 6 dənə çox, qoqaların sayından 6 ədəd azdır. Hər bir şirniyyatdan nə qədər alındığını tapın soruşur bisküvitlərsə ki, şəkər buralardan x sayda, paxlavalardan y sayda, qovallardan z sayda tutaq ki, götürülüb. Onda x + y + z 144-ə bərabər olmalıdır. Və bizdə məsələnin şərtində deyilir ki, şəkər buralar paxlamaların sayı şəkər buraların sayından 6 ədəd çoxdur. Şəkər buraların sayı x götürülmüşdürsə, onda paxlavaların sayı, yəni y bərabərdir x-dan 6 ədəd çox, x + 6-ya və ıı, paxlavaların sayı qoğalların sayından 6 ədəd azdır. Qoğalların sayını biz z götürmüşdük. Onda paxlavaların sayı, yəni y bərabərdir qoğalların sayı z - 6-ya. Bu hər ikisindən ıı, burada y-nin yerinə gətirib bu qiymətini qoysaq x + 6 = z - 6-ya bərabər olar. Buradan taparıq ki z = x + 12-yə. Deməli həm y-nin, həm z-nin x-dan asılılığını tapdıq və gətirib bu cəmdə yerinə qoyuruq hər birini x olduğu kimi qalır. y-nin yerinə qoyuruq x^6, z-in yerinə qoyuruq x^12. Bərabər olur 144-ə. Buradan x-da toplanır 3x^6 + 12 + 18 = 144-ə. 3x = 120-ya, x = 42-yə. Tapdığımız şəkər brollarının sayı 42 dənədir. İndi qoğal paxlavaların sayını tapmaq üçün y = x^6-ya, x-in sayını tapmışıq 42-dir. 43 + 6 gəlir 59, 48. Deməli paxlavaların sayı 48 ədəd. Qoğuların sayını da tapmaq üçün z = x + 12-yə, ona görə x-i yerə 42 qoyuruq, 42 + 12 = 54-ə. Deməli hər birindən neçə ədəd alındığını tapdıq. Bağır deyil məsələyədir, 59 də deyilərəm. Şagirdlər tərkibləri eyni sayda şirniyyatlardan ibarət. Hər nööv şirniyyətdən ən azı 1 ədəd olmaqla. Xonçalar düzəltdilər. Bütün şirniyyə alınan şirniyyatları bu qayda ilə qavlaşdırmaq üçün ən çoxu neçə xonça lazımdır soruşulur. Burada e, alınan şirniyyatların sayını tapmışdıq: 42, 48 və 54. Hər birinə, ə, yəni 42, 48 və 54-ün hər üçünə əbop tapırıq. Nəyə görə? Çünki biz ə, bu qablaşdırmanı elə yerinə yetirməliyik ki, heç bir şirniyyatdan artıq qalmasın və hər biri eyni sayda olaraq qablaşdırılsın. Ona görə də hər üçünə bölünən ən kiçik ortaq bölününi tapmalıyıq. Və bunu ə, ən böyük ortaq böləndən bağımsızdır. Ən böyük ortaq böləni tapmalıyıq, çünki ən çoxu neçə qonta lazımdır soruşur də bunu da tapmaq üçün hər birini sadə vuruqlara ayırırıq və hər birinin sadə vuruqlarının ayrılışında ortaq olan vuruqların ən kiçik qüvvətini götürürük. Bu da 2 və 3-dür. 2 * 3 = 6-ya. Deməli 6 ədəd, ən çoxu 6 ədəd xonca lazımdır. 60-a baxıq. Deyir təsrifə götürülmüş 1 şirniyyatın paxlava və ya qoğal olması ehtimalını tapın. Deməli bilirik ki cəmi 144 ədəd şirniyyat var. Bilirik ki, cəmi 144 dədə şirniyyat var. Bundan 42-si şəkər, bura 48-i paxlava, 54-ü isə qoğaldır. Bizdən təsadüfən götürmüş bir şirniyyatın paxlava və ya qoğal olması ehtimalını soruşur. Və ya dediyinə görə ehtimallar toplanır. Ə, və ə, burada ehtimal kombinizon paxlavaların sayından 1 dənə, 48-dən 1 dənə bölünsün kombinzor mümkün hallar sayı isə, deməli cəmi 144 ədəd şirniyyat olduğuna görə 144-də 1. Üstə gəlsin və ya dediyinə görə toplayırıq. Üstə gəlsin kombinzor qoğalların deməli, bir, bölünsün, bütün, ə, paxılav, sayı ilə 1 dənə götürülür, mə 44-də 1 bölünsün kombinzor bütün paxlav bütün şirniyyatların sayı ə 144də 1. Bu da elə bərabərdir 144də 48 / 144də 54-ə. İxtisarlaşaraq farsaq hər ikisini 2-yəm, 72-də 24 burda qalır, 72-də 27 burda qalır. O deyilir 72-də 51. Bunu da 3-ə ixtisar eləsək qalır 24-də 17. Onda deməli bərabərdir 24-də 17-də. Deməli paxlava və qoğallarım Nə təsadüfən seçilmiş götürülmüş bir siniatın paxlava və ya qol olması ehtimalı 24/17-yə bərabərdir. Gül mağazasına hər biri 4 manatdan 40 ədəd qızıl gül, hər biri 5 manatdan 31 ədəd arxidəyə və hər biri 3 manatdan bir neçə zambak alış-gətirdilər. 61-ci sualda deyilir ki, mağazaya gətirdilən zambakların sayı 30-dan çox 40-dan azdır. Zambakların hamısını istifadə etməklə həm hər birində 5, həm də hər birində 7 ədəd olmaqla zəmbək buketləri hazırlamaq olar. Mağazaya neçə zəmbək gətirilib? Bunu tapmaq üçün hər birində 5, hər birində 7 ədəd olmaqla buketlərə bağladığına görə 5 ilə 7-nin əkobunu tapırıq ki, görək neçə də nə gül olsa, onları 5-5 7-7 buketlərə bağlamaq olar. Deməli 35 tapırıq. Onda 35 də 30 ilə 40 arasında olduğuna görə, deməli 35 ədəd mağazeyə zəmbək gətirilibdi. Daha sonra 62-yə baxırıq. Deyil, mağazeyə gətirilən güllər içərəsindən təsadüfi seçilən gülün qızıl gül və ya orkidə olması ehtimalını tapın. Mağazeyə gətirilən güllər. Cəmi mağazeyə baxırıq görə neçə gül gətirilib? 40 ədəd qızıl gül, 31 ədəd orkideya və tapdıq ki, 35 ədəd də zambaq gətirilib. Güllərin cəmi tapdığımız sayı tapırıq ki, 106 ədəd gül gətirilibdir. E, qızıl gül və ya orkideya olmasını dediyinə görə qızıl güllərin sayı 40 ədəddir. Deməli, qamburzon 106-da 1, qamburzon 40-da 1 olur. Yəni qızıl güllərin sayı 40 olduğunu gör 40-da 1. Və ya dediyinə görə toplayırıq kambrizon ə, deməli xidəyə dediyinə görə xidəy də 31 ədəd olduğuna görə 31də 1 bölünsün kambrizon ümumi güllərin sayı 106-da 1. Yəni bu hissəni yazmaya da bilərsiz. Elə birbaşa güllərin ümumi sayı 106-da, qızıl güllərin ümumi sayı 40 üstə gəlsin 106-da 31. Bərabərdir 106-da 71. Deməli qızıl gül və xidəy olması ehtimalı 106-da 71-ə bərabərdir. 60-cı sual 63-cü sualda isə deyilir ki, qızıl gül və Zambaklardan istifadə etməklə 30 manat dəyərində buket hazırladılar. Buketdə zambakların sayı qızı güllərin sayından 2 dəfə çox olarsa, buketdəki qızıl güllərin sayını tapın. Əgər qızıl güllərin sayı zambakların sayı qızı güllərin sayından 2 dəfə çoxdursa, onda deməli qızıl güllərin sayını x götürsək, zambakların sayı 2x olar. Və məsələnin şərtində deyildici ki, hər bir qızıl gül e, 4 manata satılır, hər bir zəmbək isə 3 manata satılır. Deməli qızıl güllər 4 manata, zəmbəklər 3 manata satılır. Onda e, qızıl güllərin bir dənəsinin qiymətini nə sayına vursaq, alar ümumi qızıl güllərin sa satıldığı məbləğə. Deməli 4x + 6x = 30-a. Çünki 30 manat dəyərində buket hazırlanıbdı 30-a. O da 6x + 4x gəldikdə 10x = 30-sa, x, -x, -x = 3-a. Deməli, qızıl güllərin e, x də qızıl güllərin sayı olduğuna görə, deməli 3 dənə qızıl güldən istifadə olunur. 500 şagirdə olan məktəbimizdə iki dərnək: futbol və şahmat fəaliyyət göstərir. Hər şagird bu dərnəklərdən birində və ya hər ikisində iştirak edə bilər. Məktəbin şagirdlərinin 30-35% dərnəklərdən heç birində iştirak etmir. Mən sual 64-də deyilir ki, məktəbin dərnəklərində iştirak edən şagirdlərinin 13/2 -si hissəsi hər iki dərnəkdə iştirak edir. Onların sayını tapın deyir. Deməli Əsasən biz heç bir dərnəkdə iştirak etməyən şagidlərin sayını tapmalıyıq. Və məsələnin şərtində deyilir ki, məktəbin şagidlərinin 35 faizi dərnəklərin heç birində iştirak etmir. Məktəbin də 500 şagird olduğuna görə 500-ün 35 faizini tapırıq. Tapırıq 175 nəfər heç bir dərnəkdə iştirak etmir. Və məktəbin dərnəyində iştirak edən şagidlərin sayını tapmalıyıq. Ona görə də ümumi şagidlərin sayından iştirak etməyənlərin sayını çıxırıq. Qalır 325 nəfər məktəb dərnəklərində iştirak edirlər. Bə, bu ıı, 325 nəfərin də 13/8 hissəsi hər iki dərnəkdə iştirak edir. Deməli onda 325-in 13/8 hissəsini tapırıq. Bu deyilir 50 nəfər. Deməli 50 nəfər hər iki dərnəkdə iştirak edən şagirdlərdir. Son 65-ci sualı oxuyuruq. Deyilər şahmat dərnəyində iştirak edənlər və futbol dərnəyində iştirak edənlərdən 2 dəfə az olarsa hər bir dərnəkdə iştirak edənlərin sayını tapın deyilir. Deməli Bağ şahmat təşkilatında tutaq ki, x nəfər iştirak edir. Futbol təşkilatında da də şahmat təşkilatından e, 2 dəfə az olduğuna görə, deməli futbol təşkilatında e, deməli 2x iştirak edir. Çünki şahmat dərnəyindəkilər futbol dərnəyindən 2 dəfə azdır. Ona deməli futbolda 2x-dir, şahmat dərnəyində x şagird iştirak edir. Və bu şagirdlərinin şagirdlərinin cəmindən çıxırıq hər iki dərnəkdə iştirak edən şagirdlərin sayını. Çünki bu 50 nəfər həm burda var, bu x-in içində var, həm də 2x-in içində var. Ona görə bir dənəsini çıxırıq ki, Əmə e, dərnəklərdə iştirak edən şagirdlərin sayını tapaq. Bərabər edirik dərnəklərdə iştirak edən şagirdlərin sayına 325-ə. Buradan e, x-ları toplasaq 3x bərabər olar 325-in üstəliyi, yəni 375-ə. X-in qiymətini tapırıq ki 125 nəfər. Deməli, x də şahmat dərnəyində iştirak edən şagirdlərin sayı olduğuna görə məşhahmat dərnəyində 125 nəfər iştirak edir. Futbol dərnəyində isə 2x-a vururuq, yəni 125-i 2-yə vururuq. 250 nəfər iştirak edir. 66-cı sualı oxusaq isə məktəbin ixtiyari şagirdinin şahmat dərnəyində iştirak etməsi ehtimalını tapın. Deməli, məktəbin ixtiyari şagirdinin şahmat dərnəyi. Məktəbdə cəmi 500 nəfər var. Onun dörddə kamburzon 500-də 1 götürürü. Bu deməli mümkün, mümkün hallar sayıdır. Əlveslər nələsəyə isə Şahmat dərnəyində iştirak edənləri soruşur. Yaşma dərnəyində 125 nəfər iştirak edir də. Ona görə kəmrüzan 125-də 1-ə bərabərdir. O da bərabərdir 500-də 125-ə. Onda ixtiyari isə qalır 4-də 1 bərabərdir 0.25-ə. Deməli ehtimalımız 0.25-ə bərabərdir. Mağaza Z gün arzında gələn 150 nəfərdən 64-ü qələm, 90-ı dəftər aldı. Onlardan 48-ci hər iki növ ləvazimatı, yəni həm qələm, həm də dəftər alıblar. 67-ci sualda deyilir ki, neçə nəfər mağazadan nə qələm, nə də, də dəftər aldı. Ləvazimat alanların sayını Eulerin diaqramında növlər üzrə təsvir edən. Deməli, qələm alanlar 64 nəfərdir, dəftər alanlar 90 nəfərdir. Və hər kil əlavazmat alanlar 48 nəfərdir. Deməli onda biz Euler V, -V, -V diaqramını çəksək, deməli burada qələm alanlardır, bu isə dəftər alanlardır. Bu birləşən yerində, kəsişən yerində daha doğrudur. Kəsişən yerində hər ikisinin əlavazmatdan alanların sayını yazırıq. Deməli 48 nəfər hər kil əlavazmatdan alıb. Burada isə təkcə qələm alanların sayını yazırıq. Ona görə də 64-dən çıxırıq hər ikisində alanların sayını 48-ə. Qalır 16 nəfər. Deməli 16 nəfər təkcə qələm alanlardır. Və dəftər alanların ümumi sayından, yəni 90-dan çıxırıq həm dəftər, həm qələm alanların sayını 48-ə. Qalır 42 nəfər. Deməli 42 nəfər təkcə dəftər alanlardır. Və bizdən də deyir ki, deməli nə dəftər, nə də qələm alandır. Deməli şagirdlərin ümumi sayı 150 nəfər olduğuna görə 150-dən çıxırıq dəftər qələm alanların sayını, yəni 16 + 48 + 42-ni. Çıxırıq qalıq 150 - 106 o da bərabərdir 44 nəfər. Deməli 44 nəfər nə dəftər, nə də qələm alıblar. 68-ci sualda isə deyilir ki, yalnız bir növ ləvazmat alanlar mağazaya bütün gələnlərin neçə faizini təşkil edir. Yalnız bir növ ləvazmat alanlar. Baxın, 16 nəfər təkcə qələm alanlardır, 42 nəfər təkcə dəftər alanlardır. Yəni yalnız bir növ ləvazmat alanlardır bunlar. Və 16 + 42 gəlirik. Edir 58 nəfər. Deməli, 58 nəfər təkcə bir ləvazmat alanlardır. 150-nin də neçə faizini təşkil edir? 150 nəfər cəmi ə mağazəyə gələn insanlar var. Deməli 150-nin tutaq ki x faizini təşkil edir. 150-nin x faizi bərabərdir 58-ə. Buradan x-i tapırıq ki, x bərabərdir 3/116-ya və ya da bərabərdir 38,2%. Deməli mağazəyə bütün gələnlərin 38,2%-ni təşkil eləyir. 69-a baxaq. Gün ərzində mağazəyə gələn ixtiyari bir nəfərin yalnız dəftər alması ehtimalını tapın. Gün ərzində Gün ərzində mağazaya gələnlərin sayı 150 nəfər olduğuna görə, kombinzon 150də 1. Sürətdə isə yazırıq, yalnız dəftər alması, yalnız dəftər alanların sayı 42 olduğuna görə, kombinzon 42də 1 yazırıq. O da 150də 42 bərabərdir. İxtisarlasaq 25də 7 alınır. Deməli ehtimal 25də 7-yə bərabərdir. Məsələdə deyilir ki, sinif rəhbəri Novruz bayramı münasibəti ilə şagirdləri Qız Qalasına gəzintiyə apardı. Şagirdlər özləri ilə bayraqlar götürdülər və dairəvi qala divarının üzərində çevrə boyunca hər 2 metrdən 1 qırmızı, hər 3 metrdən 1 göy bayraq sancdılar. İstənilən iki yanaşı eyni rəngli bayraqlar arasındakı məsafələr bərabərdir. Demə 70-ci sualda deyilir ki, qala divarı üzərində sancılmış qırmızı və göy rəngli bayraqlar 7 dəfə üst-üstə düşür falanın üzərindəki meydançanın çevrəsinin uzunluğunu tapın. Deməli, ə, hər 2 metrdən, metrdən bir qırmızı, hər 3 metrdən bir göy bayraq sancıçlıqlarına görə biz 2 ilə 3-ə əkök tapırıq. Ki görək bunlar neçə dəfə, ə, deyək ki, ə, neçə metrdən bir üst-üstə düşür. Baxırıq ki 6 metrdən bir bayraqlar üst-üstə düşür. Və cəmi də 7 dəfə üst-üstə düşdüyünə görə 6-nı 7-yə vururuq, bərabər eləyirik 42 metr. Deməli 42 metr ə, 42 metr qalanın ə, uzunluğudur, çevrəsinin uzunluğudur. Ə, daha sonra bu 71-ə baxırıq. Qala divarı üzərində sancılmış bayraqlar içərindən təsadüfi götürülən bir bayrağın qırmızı bayraq olması ehtimalını tapın. Deməli 42 metr ə, tapdıq ki, bu qala çevrəsinin uzunluğu idi. 42-ni bölürük 2 metrə. Yəni 2 metrdən bir qırmızı bayraqlar əhəm, sancıldığına görə 42-ni 2-yə bölürük. Tapırıq ki, 21 dənə qırmızı bayraq sancılıbdı. 42-ni 3 metrdən bir göy bayraqlar sancıldığına görə 42-ni 3-ə bölürük. Tapırıq ki, 14 dənə də göy bayraq sancılıbdı. Cəmi bayraqların sayı 14 üstə 21 gəlir, yəni 35 cəmi bayraq var və qırmızı bayraq olması ehtimalı soruşduğuna görə, cəmi bayraqların sayı 35-də qırmızı bayraqların sayı 21-ə. Onda ixtisarlaşsay və ixtisar getmədığı üçün 21-i 35-ə 35 böldükdə tapırıq ki, 0.6-ya bərabərdir ehtimal. Dansan 72-ci məsələdə deyilir ki, qalada şagirdlər üçün bir biletin qiyməti 2 manat, böyüklər üçün isə 5 manatdır. Sinif rəhbərinin 50 manat pulu varsa, o özü ilə qalaya ən çoxu neçə şagird apara bilər? Deməli, 50 manat pulu var, deməli sinif rəhbərinin. Və böyüklər üçün 5 manatdır. Cəmi bir dənə böyük var, o da sinif rəhbərdir. Ona görə 50 manatdan 5 manatı çıxırıq, elə 45 manat. Deməli 45 manat pulu qaldı sinif rəhbərinin özünün pulunu ödədikdən sonra 45 manat pulu qaldı. Və şagirdlər üçün bir biletin qiyməti 2 manatdır. Mən 45-i bölürük 2 manata ki, görək nə qədər şagird gətirə bilər bundan. Tapırıq 22. 22 düşür, qalığı da 1. Deməli, ən çoxu neçə şagird da apara bilər? Deməli 22 şagird aparır, 22 şagirdin pulunu ödəyir və 1 manat da pulu qalır özündə. Deməli, ən çoxu 22 şagird apara bilər gepoling mərkəzindən radiusu 10 sm olan 16 ədəd qırmızı, 32 ədəd sarı, 40 ədəd ağ kürəcik aldılar. Kürəcikləri mərkəzə gətirmək üçün onları düzbucaqlı paralelpiped şəklində olan eyni ölçülü qutularda, qutulara qablaşdırdılar. Hər qutuya bərabər sayda yalnız eyni rəngli kürələr qoyuldu və bütün qutular tam doldu. 73-cü sualda deyilir ki, alınmış bütün kürələrin qablaşdırılması üçün ən azı neçə qutu lazımdır? 16 ədəd qırmızı, 32 ədəd sarı və 40 ədəd ağ kürəcik alındığına görə biz deməli 16-ya, 32-yə və 40-a əb-i tapmalıyıq. Nə görə əb tapırıq? Çünki deyilir ki, hər qutuya bəb e bərabər sayda eyni rəngli kürələr qoyulub. Ona görə də biz bu ədədlərin əb-obunu tapırıq ki, görək e, bu e, kürələr neçə-neçə qablaşdırıla bilər. Tapırıq ki, deməli kürələr hər qutuda 8 e, kürə olmaqlı qablaşdırılıb da. Və daha sonra 16 ədəd qırmızı olduğuna görə 16-nı 8-ə bölürük ki, görək e, qırmızı e, Kürədiklər üçün neçə qutu lazımdır? Deməli, qırmızı kürədiklər üçün 2 qutu lazımdır. Daha sonra 32 ədəd sarı olduğuna görə 32-ni 8-ə bölürük. Deməli 4, ədə, 4 ədəd sarı ə, kürəciklər üçün qutu lazımdır. Və 40-ı da 8-ə bölürük, 5 alınır. Deməli 5 ədəd də ağ kürəciklər üçün qutu lazımdır. Və cəmi qutuların sayının soruşduğuna görə ən azı, cəmi qutuların sayının soruşduğuna görə 2 + 4 + 5, deməli 11 qutu ə, lazımdır. Daha sonra 74-cü sualda deyilir ki, kürəciklər qutulara iki yanaşı cərgədə iki yerləşdirilib. <laughs> qutunun hündürlüyü kürəncəyin diametrinə bərabər olarsa, bir qutunun həcmi neçə kub santimetrdir? Deməli, kürəciklər iki yanaşı zərgədə yerləşdirilib. İki yanaşı zərgədə yerləşdirilib. Biz də bilirik ki, hər qutuya hər qutuya 8 kürəcik yerləşdirilib. Əgər bizə şərtdə iki yanaşı deyilibsə, deməli sırayla hər sırada da 4 dənə olmaqla. Çünki cəmi 8 kürəcək lazımdır. Çünki hər qutuya cəmi 8 dənə kürəcək yerləşdirilir. Deməli 4 sıra, yəni hər zərgədə 4 dənə kürəcək olmaqla cəmi 8 kürəcək yerləşdirildi. Bizdən də deməli həcmini soruşur. Bir qutunun həcmini soruşur. Deməli bu qutunun həcmini tapmaq üçün baxırıq Ə, məsələnin şərtində demişdi ki, e, bolinq bolinqlərin radiusu, yəni kürəciklərin radiusu 10 santimetrdir. Deməli, radiusu 10dursa əgər, deməli diametri 20dir. Bir kürəcin diametri 20dir. E, və biz bu qutunun e, tərəflərini tapmalıyıq. 20 buradırsa, 20 də budur. Deməli, bir tərəfi 40dır qutunun bir tərəfi 40-a bərabərdir. Digər tərəfi isə bu şəkildə tapırıq. Biri 20 dəstlə 4 dənə kürəciy olduğuna görə deməli bir tərəfi də 80 santimetrdir. Hündürlüyünü də hündürlüyü də burada deyilir ki, məsələ şərtində deyilirdi. A, qutunun hündürlüyü kürəcin diametrinə bərabərdir. Kürəcin diametri 20 olduğuna görə, deməli qutunun hündürlüyü də 20 sm-dir. Və həcmi tapmaq üçün ə, ABC düsturundan hesablayırıq. Deməli, ə, 1 20 80 və 40. Deməli, ə, kürənin həcmi 64000 kub sm-ə bərabərdir. Ə daha sonra digərində isə deyir ki, ixtiyari seçilmiş bir qutuda kürələrin rənginin qırmızı olması ehtimalını tapın. Cəmi 11 kürə olduğuna görə biz indi 63-cü məsələdə tapmışdıq ki, cəmi 11 kürə var. Cəmi 11 kürə olduğuna görə 11 kürədən 10 Başa düşdün. 11 qutu olduğuna görə qutuları seçirik. 11 qutudan bir dənə qutunu seçiblər və bu qutunun rənginin qırmızı olması. Cəmi 2 qutu qırmızı olduğuna görə, kampürzon 1/2. Deməli, 11/2-yə bərabərdir ehtimal. Restoranda 2 aşpaz qutap hazırlayırlar. Onlar verilmiş sifarişi birlikdə 1 saat 20 dəqiqəyə yerinə yetirirlər. Birinci aşpaz verilmiş sifarişi təkliyikdə ikinciyindən 2 iki dəfə tez hazırlayır. 76 76-cı sualda deyilir ki, aşpazların hər biri e, sifarişi təklikdən neçə saatda hazırlayırlar. Deməli, birinci aşpaz e, onda x saat hazırlasa, ikinci aşpaz 2x iki saat hazırlayır. Çünki məsələnin şərtində deyilir ki, birinci aşpaz ikincidən 2 e, iki, iki dəfə tez hazırlayır. Və cəmi onlar 1 saat 20 dəqiqəyə vermiş vafe hazırladığına görə tapırıq ki x da 1 yəni 1 saatda hazırladığısa x da 1 üstə yəni 2x da 1 bərabərdir 1 saat 20 dəqiqamızda 80 dəqiqədir 80 da də 1-ə. Burada x-in qiymətini tapırıq ki deməli 120 olur. 120-ni də 120 dəqiqə olduğuna görə bölürük 60-a edir 2 saat. Deməli, x da x-i də birinci aşpazın götürdüyümüzə görə, deməli birinci aşpaz təklifdə 2 saat hazırlayır. İkinci aşpaz isə 2-ni də 2-yə vurduqda 4 saatda hazırlayır təklifdə sifarişi. Daha sonra 77-ci halda deyilir ki, ikinci aşpaz hər 10 dəqiqədə 2 qutu hazırlayır. Bu məhsuldarlığa əsasən neçə ə, ə, ədəd qutub sifarişi verildiyini tapın. Deməli, ikinci aşpas hər 10 dəqiqədə 2 quta hazırlayır. İkinci aşpas təklifdə xüsusi 4 saatda hazırlayırdı. 4 saatı davam dəqiqəyə çevirək. Deməli 240 dəqiqəyəm. 240 dəqiqəni 10 dəqiqəyə bölürük. Çünki hər 10 dəqiqədə 2 quta hazırlayır. Tapaq ki, bu 240 dəqiqədə cəmi neçə quta hazırlayır? Ona görə də 240-ı 10-a bölürük. 24. 24 də 2-yə vuruq. Deməli 48 quta. Deməli, cəmi sifariş verilən 48 qutadır. Ə, daha sonra 78-ci sualda deyilir ki, sifariş verilmiş qut qutablar içərisindən təsadüfi götürülən bir qutabın birinci aşpazın hazırladığı qutab olması ehtimalını tapın. Bu ehtimalı tapmaq üçün əvvəlcə biz tapmalıyıq ki, birinci aşpaz sifarişdən neçə qutab hazırlayıbdı. Cəmi 1 saat 20 dəqiqəyə hazırlayıblar ikisi bir yerdə sifariş, yəni 80 dəqiqə. 80-i 80 də bölürük 10-a çünki 10 dəqiqədə 2 qutab hazırlayır ikinci aşbaz. Səhsadə bölürük ona 8 və 8i vururuq 2yə 16. Deməli 16 qutab ikinci aşbaz hazırlayıbdı o svarışın. Və birinci aşpazın da hazırladığını tapmaq üçün cəmi qutabların sayından ikinci aşpazın hazırladığı qutabların sayını çıxırıq 32. Deməli 32 dənə qutabı da birinci aşpaz hazırlayıbdır. Və ehtimalı tapmaq üçün cəmi qutabların sayı 48-dən və birinci aşpazın hazırladığı qutabların sayı 48-də 32. Bunu da ixtisar etsək qalar 3/2. Deməli ehtimal 2/2-yə bərabərdir hündürlüyü 40 sm, oturacağının sahəsi isə 1200 kvadrat sm olan paraleppechedə akvariumda 8 qırmızı, 4 sarı və 12 ağ balıq var. 82-ci sualda deyilir ki, akvariumun oturacağının enə uzunluğundan 10 sm kiçik olarsa onun ölçülərini tapın. Deməli əgər ə, uzunluğu enində 10 sm kiçik olarsa. Mən uzunluğa x götürsək, eni x - 10 on olar. Və məsələnin şərtində də sahəni 1200 verilib də. Ə, bu paralelpetin və oturduğunun sahəsini tapırıq. x (x - 10) = 1200-ə. Ondan qətri kvadrat tənliyəm, mötərizəni açdıqda və d1-lə hesablayırıq. b b-nin yarısının kvadratı 25 üstə gəlsin a = 1200. O da eləyim 1225. x1-i tapanda b üstə gəlsin mənfi b üstə gəlsin 1225-dən 35 - kök 35 bölünsün a-dır. Burada a1 olduğuna görə yaza bilərəm. Elə 40. x2 isə mənfi olur. Mənfi də götürülə bilməz. Deməli uzunluğumuz 40-a bərabərdir. n-i tapmaq üçün isə 40-dan 10 çıxırıq. n də de, deməli 30-a bərabərdir deməli ölçüləri 40 və 30-dur. Daha sonra 83-də isə deyilir ki, akvariumda hər balığa neçə kubdesimetr həcm uyğun gəldiyinə tapın. Deməli tapdıqca uzunluq 40-dır akvariumun uzunluğu 40-dır, oturacağının uzunluğu 40-dır. Hündürlüyü, eni 30-dur, hündürlüyü isə məsələnin şərtində 40 demişdi. Deməli akvariumun hündürlüyü 40-dır və həcmini tapırıq. Akvarium paralelepiped şəklində olduğuna görə paralelepipedin həcmini tapırıq. ABC üstü V ilə 40 + 90 = 40. Əliyə 48.000 kub santimetr. Bunu da desimetrdən soruşduğuna görə məsələdə çeviririk də kub desimetrə. Olur 48 kub desimetr cəmi balıqların sayı isə 8^4^12. Deməli akvariumda cəmi 24 balıq var. Hər balığa neçə kubdesimetr həcm olduğu gəldiyini tapmaq üçün ümumi akvariumun həcmini, yəni 48-ə bölürük balıqların sayına, 24-ə. Deməli hər balığa 2 kubdesimetr həcm uyğun gəlir. 84-cü məsələdə deyilir ki, Aysun akvariumdan 4 ağ balıq çıxartdı ə bundan sonra təsadüfə çıxarılan bir balığın ağ və ya sarı olması ehtimalını tap. Akvariumda cəmi 12 ağ balıq var idi, dördünü çıxardım. 12-dən 4-ü çıxıram, deməli akvariumda 8 ağ balıq qaldı. Bundan sonra təsadüfə çıxarılma, bundan sonraki ehtimalı soyuşduğuna görə biz bunu çıxdıq. Deməli 8 ağ balıq qaldı. Çıxartdıqdan sonra balıq akvariumda qalan cəmi balıqların sayı isə 20-yə bərabər oldu. Yəni balıqların 4 dənəsini çıxartdıq, 20 balıq qalacaq qabarımda. Və ehtimalı tapırıq. E, deməli, cəm balıqların sayı 20-də e, ağ və ya sarı. Ağların sayı 8 e, ağların sayı 12 dənə idi, 4-ünü çıxardıb 8 qalıb. Deməli, kampürzon 8-də 1. Üstə gələcəksin və ya dediyinə görə toplanır kampürzon. Üstə gələcəksin, kampürzon cəm balıqların sayında e, 20-də 1-də kampürzon sarı olması ehtimalı. Sarı balıqların sayıdılması şərtində 4 dənədir. Deməli 4/1. -də 20 də 8 üstünə 20 də 20 də 4 bərabərdir 20 də 12-yə. İxtisarı yəndə 5 də 3 qalır. O da bərabərdir 0.6-ya. Deməli ehtimal 0.6-yan bərabərdir. 29-dan 28 ilə eyni məsələdir kitabxanaya 48 elmi və 64 bədə ədəbiyyatə aid kitab gətirdilər. Kitabları rəflərin ölçüsünə 2.5-in, 5 və 7.5 desimetr olan şkafı yerləşdirdilər. Işte 88-ci sualda deyilir ki, rəflərin hər birinə ən çox 15 kitab yerləşir. Kitabxanaya gətirilən kitablar üçün ən azı neçə rəf lazımdır? Cavabınızı əsaslandırın. Deməli, kitabxanaya ən çoxu 15 kitab gətiriblər. Ə kitabxanada baxırıq, cəmi neçə kitab ə, gətirmişdilər? Ə, 48 elmi 64 64 bədii kitab gətirdiyinə görə toplayırıq. Cəmi 112 kitab gətirilib kitabxanaya, deməli. Və hər birində, ə, rəflərin hər birində 15 kitab olmaqla yerləşdirdiyinə görə cəmi kitabların sayını bölürük 15-ə. Qalır 7, qalıq da 7. Və ən azı neçə rəf lazımdır? Yəni 7 rəf olsa, 7 dənə kitab qıraqda qalacaq, yerləşdirə bilməyəcəklər rəflərə. Ona görə də biz ən azı 8 rəf lazımdır ki, kitabların hamısı tam olaraq yerləşsin rəflərə. Deməli cavab 8 götürülür. Həssə 9 da bütün gətirilən kitabların yerləşdirilməsi üçün lazım olan ən az sayda rəflərdən ibarət şkafın həcmini tapın. Əvvəlcə bir rəfin həcmini tapırıq, ölçülərini vermişdi. Həcmini tapırıq ki, 93 * 0.75 kubdesimetr. Və ən azı 8 rəf olduğuna görə biz də ən asadə rəflərdən ibarət şkafın həcmi olduğuna görə 8-ə. Deməli, bir şkafın bir rəfin həcmini vururuq 8-ə rəflərin sayına eləyirik 750 kubdesimetr. Deməli şkafın həcmi 750 kubdesimetrə bərabərdir. Bunun ə, arxada cavabı texniki olaraq səhv olubdu. 850 yazılıb. Ona cavab 750-yə bərabərdir. 90-cı suala baxırıq. Deyirik ki, kitabxananəyə gətirilən elmi kitabların 33-ü Azərbaycan dilində, 15-i rus dilində. Bədii kitablar isə 47-si Azərbaycan dilində, 17-si rus dilindədir. Təsadüf əsasında bir kitabın Azərbaycan dilində olması ehtimalını tapın. Deməli, e, elmik tapılan 33 səhifə Azərbaycan dilindədir. 33 burdan, e, bədii kitablarda isə 47 səhifədir. Baxırıq ki, cəmi 33 ilə gəlsin 47 Azərbaycan dilində olan kitab var. 33 üstə 47 gəldi 80. Deməli, 80 da nə Azərbaycan dilində olan kitab var. Və cəmi kitabların sayı da 112-dir. Bizdən də Azərbaycan dilində olan kitabların ehtimalını soruşur. Təsaddüfü 80 bir kitabda. Deməli, kombürzam cəmi kitablansa 112-də, Azərbaycan dilində olan kitabların sayına 112-də 80-də o deyə ixtiyar edəsə 7-də 5. Deməli, ehtimal 7-də 5-ə bərabərdir. 31-də 30 ilə eyni tip məsələdir məsələdə deyilir ki, 2014-cü ildə Bakı nəseyirətməyə üçün çarkın açılışı oldu. Çarkı ilk dövrdə dövrdədə minanlərin yaş tərkibləri üzrə diaqram verilib. 94-cü sualda deyilir ki, çarkın ən hündür nöqtəsi yer səthindən 62.5 metr məsafədadır. Yer səthindən çarkın ən aşağı nöqtəsinə qədər olan məsafə 2.5 metr olarsa, çarkın çevrəsinin uzunluğunu tapın. Cavabınızı əsaslandırın. Deməli, Baxın, burada deyir ki, çaxın ən hündür nöqtəsi yer səthindən 62.5 metr məsafədədir. Çaxın ən hündür nöqtəsi deməli buradadır. Və yer səthindən çaxın ən aşağı nöqtəsinə qədər olan məsafə. Baxın, deyək ki, bu yer səthidir. Yer səthindən çaxın ən aşağı nöqtəsi məsafəsi buradadır. Bu məsafəni də verib ki, bizə 2.5-ə bərabərdir. Biz deməli buranı bu yerlə bur arasındakı məsafəni verib, bir də yerlə çarkın ən aşağı nöqtəsi məsafəsini verib. Deməli, ən hündür nöqtədən bu yerlə çarkın ən aşağı məsafəsinə qədər olan məsafəni çıxsaq, bizə çarkın diametri qalmış olacaq. Onda deməli 62.5-dən 2.5-i çıxırıq, qalır 60. Deməli çarkın diametri 60-a bərabərdir. Onda radiusu çarkın 60 bölünsün 2, 30 metrə bərabərdir. Həcbranın uzunluğu da 2P düsturu ilə hesablanır. 2 * 30P = 60P. Deməli, çarkın çevrəsinin uzunluğu 60P-yə bərabərdir. Daha sonra 95-ci sualda deyilir ki, çarka biletlər 6 yaşa qədər uşaqlar üçün pulsuz, 6-12 yaş uşaqlar üçün 3 manat, 12 yaşdan yuxarı şəxslər üçün isə 5 manatdır. İlk dövrə ərzində çarka minləndərin bilet üçün ödədikləri pulun məbləğini tapın. Ə baxırıq, əvvəlcə çarxamayanların sayını. 6 yaşa qədər 30 nəfər minib deməli. 6-12 yaş arasında 90 nəfər minib və 12 yaşdan yuxarı isə 100 nəfər minibdir. Yazdıq bunu. Daha sonra 6 yaşa qədər pul verməyiblər. Ona görə də bunu hesablamaq ehtiyac yoxdur. 30 nəfərə pul ödəməyiblər. 6-12 yaş uşaqları üçün 3 manat. 6-12 yaş uşaqlarının sayı 90 nəfərdir. 90-ı vurduq 3-ə, üzərinə gəlirik. 12 yaşdan yuxarı şəxslər isə 100 nəfərdir. 100-ü vururuq 5 manata. Nə deyib? 770 manat. Deməli, cəmi ödənilən pul 770 manata bərabərdir. 96-cı sualda isə deyilir ki, çarxda 30 kabinə var. Hər kabinə 8 nəfər üçün nəzərdə tutulmuşdur. İlk dövrə ərzində hər kabinə ya tam dolu ya bir boş yer olarsa, seçilmiş ixtiyari kabinənin tam dolu olması ehtimalının olması hadisəsinin ehtimalını tapın. Deməli, cəmi adamların sayı 220 nəfərdir deməli 30 90 və 100. Deməli cəmi 220 nəfər bir dövrdə 220 nəfər e, minibtə. 8 nəfərlik kabinələrin sayına, yəni hər kabina tam dolu, biz də tapmışdıq ki, e, yə tam dolu. <coughs> tam tapmışdı yox. Burada məsələnin şərtində demişdik ki, hər kabinə 8 nəfər üçün nəzərdə tutulub da. Onda tam doludursa, deməli 8 nəfər minibdi. Ya da bir boş yer qalıbdı. Deməli bir boş yer qalsay 7 nəfər minibdi. Ona görə 8 nəfərlik olan 8 nəfər minən kabinələri x götürsəm, 7 nəfər olan kabinə cəmi 30 kabinə olduğuna görə 30 - x sayı olacaqdır lambda cəmi də 220 nəfər minibdi. Ona görə də 8-in vuruluğu x-a, tapaq görək 8 nəfərlik kabinaya cəmi nə qədər adam minibdi. 8x üstə gəlsəm. 7-ni vururuq 7 nəfər minənlərin kabinələrin sayına. 7 30 - x = cəmi adamların sayına 220-yə. Buradan x-i tapaq ki 10-a bərabərdir. Bizdə 10 da 10 da, 10 -da 8 nəfərlik kabinaya minənlərin 8 nəfərlik 8 nəfər minən kabinələrin sayı idi. 10 Məli, ki, nəfər, deməli, taptoşca 8 nəfərin minən kabinələrin sayı 10 dənədir. E, və seçilmiş ixtiyari kabinənin tam dolu olması ehtimalı. Yəni e, 8 nəfər adam minən kabinələri soruşu, cəmi 30 kabin olduğuuna görə kombinizon 30/1, kombinizon 8 nəfər e, minən kabinələr 10 dənədir. 1/10. Əlbəttə 30/10 ixtisarlasa 1/3. Deməli, tam dolu olması ehtimalı 1/3-ə bərabərdir. Ə 3-cü məsələsi 33-də, 32 ilə eyni tip məsələdir. Voleybol oyununda zərbədən sonra top y = -20/1, monoton əsas tənliyi x^2 - 4x - 76 funksiyasının qrafiki boyunca hərəkət edir. Top torun üzərində ən yüksək hündürlükdə olur. 100-cü məsələdə deyilir ki, zərbədən sonra top hansı ən yüksək hündürliyə qalxacağını cavabınızı əsaslandırın. Deməli, top deyək ki, Tot deyək ki, torun üzərində parabola şəklində hərəkət edir və bu nöqtə ən yüksək nöqtə, ən yüksək olduğu nöqtədir. Və burada təpə nöqtəsinin koordinatlarını tapmalıyıq. M n-ə bərabərdir. Bizə lazım olan m deyil. n-ni tapmalıyıq biz burada təkdir. Çünki hündürlüyü soruşur təkdir ki, hansı ən yüksək hündürliyə qalxıb? Yəni N n-i tapsaq kifayət edər. Təlimizə verilmişdi bu şəkildə. Vətəniyə mötərzənə vurub açsaq elə -20də 1x² üstə, e, üstə gəlsin. 20də 1i 4-ə vura biləndə ixtisar gəldə qalır 5də 1x üstə gəlsin. 20də 1i 76-ya vura biləndə ixtisar gəldə qalır 10də 38. E, n-i tapmaq üçün düsturumuz isə n bərabərdir -b² - 4ac üçün 4ac düsturu ilə hesablanır. Bütün b, a, c və hamısı burada var. Ona görə yerinə qoyuruq. n bərabər olur - b kvadratı b-nin qiyməti 1/5-dir. 1/25-dən çıxılsın. 4 vurulsun. a-nın qiyməti -1/20 vurulsun. c-nin qiyməti 10.38. bölünsün 4 vurulsun. a-nın qiyməti -1/20. bərabərdir. ixtiyarları elə eləyirik. qalır 1/25 üsəngəsinin 50.38 bölünsün -1/5. bu mənfi bu mənfi ilə ixtiyar gedir. qalır 50/40 bölünsün 1/5. O da bərabərdir. İxtisar etsək qalır 4 metr. Deməli, top ən yüksək 4 metr hündürliyə qalxar. Daha sonra 101-də deyilir ki, topun ən yüksək olduğu nöqtədə ona toxunmaq istəyən rəqib oyunçunun yuxarı qaldırdığı qolu ilə birlikdə hündürlüyü 2 metr 45 santimetrə bərabərdir. Həmin oyunçu əlinin topa çatması üçün meydançanın səthindən ən azı hansı hündürliyə tullanmalıdır? Bu hündürlüyü tapmaq üçün bərabərsizlik yazım və həll edim. Top deməli ən yüksək olduğu nöqtədə deyilir. Ən yüksək olduğu nöqtəni tapdıq ki, 4 metrdir. Və deyək ki, yer səthidir və oyunçunun oyunçunun yəni tullanıbdır, bu hündürliyə tullanıbdır. Yer səthi ilə oyunçunun tullandığı hündürlüyü biz x götürsək, buradan bura qədər olan hündürlüyü x götürsək x bizə məsələnin şərtində də yəni qaldırdığı qolu ilə bir yerdə oyunçunun hündürlüyü 2 metr 45 santimetr olur. 2 metr 45 santimetr olur. Və deyək ki, gəldi topa çatdı, top da bu nöqtədədir topa çatdığın nöqtənin cəmi hündürlüyü 4 metrdir. Çünki yerlə top arasındakı ən yüksək hündürlük tapdıq ki, 4 metrə bərabərdir. Onda deməli x-un üzərinə gəlsək 2 metr 45 santimetrə bərabərlik dediyinə görə böyük bərabərdir. Yə yani ya 4 metr olmalıdı oyunçunun tullandığı məsafə ən azı 4 metr olmalıdır ya da 4 metrdən keçməlidir topu ata topa, topa çatdıqca. O cürdə götürürük böyük bərabərdir 4 metr. 2 metr 45 santimetrini çevirəndə santimetrə deyir 245. 4 metri santimetrə çevirəndə deyir 400. Buradan tapırıq ki, x bərabərdir 155-ə bərabər olur. Və bizdən ən azı ən azı hansı hündürliyə tullanmalıdır soruşduğuna görə götürürük bərabər var burada. O götürür 1 metr 55 santimetr. Yəni bundan da hündürliyə tullana bilər gətirilsə deyildik ki, oyunun birinci setində iki komandanın qazandığı xalların cəmi 40dır. Nisbəti isə 5/3dür. Birinci setdə komandaların ayrılıqda topladıqları xalların sayını tapın. Məsələnin şərtinə əsasən tənlik qurmaqla onu həll edək. 5/3 dediyinə görə biz kombinə bir komandanın topladığı xalları 5x, digərini isə 3x götürə bilərik və bərabər edirik cəmi topladıqları xalla. 40 atma 5 qüsdə 3x = 40-a. Buradan toplaqda 8x = 40-a, x, 40 x = 5-ə. Və 5-i 5-ə vururuq nisbət olduğuna görə 5*5 = 25 xaldı mələk bir komanda toplayıb, 5-i 3-ə vururuq 15 xalı isə digər komanda toplayıb. Məsələ 35 də 34 -də ilə eyni tipli məsələdir.